yoktu yoktu senden geçendi yoktu yoktu senden geçendi yoktu yoktu ha! Yoktu senden geçengi yoktu yoktu senden geçengi yoktu yoktu senden geçengi yoktu yoktu hey! Sen de okumaksın ha buna biraz ses verdin ha. Muğam yerini sen ol. Aman aman aman. Dediler. Buna bir ekodan zaddan verdin ha özümüzün hoşumuza gelsin. Dediler ahdini tanıp o dildar. Dediler ahdini tanıp o dildar dedim yalan olar ben inanmadım dediler kış gelip çekil bu yoldan esdiye yağdı kar ben inanmadım. Eşkdir mihrabı Şagız. Uca göylərin Eşksiz ey dünya nədir dəyəri Toylara gedir, gedir olsun Məncə alsam bu şəkildə Dedilər Gəl unut Dedilər gəl unut O gül yanağı Dedim sinem üstte çehmeyin dağı Dediler toyudur bu akşam çağı Dediler toyudur bu akşam çağı Dindi tar, öttü saz, mən inanma dayan Ya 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 Ay can ya ya De kız de. Neyliyek? Ayrıca şehrimiz yok. Belki de biz hoşbəxt olabilirdik. Belki de hoşbəxtik, haberimiz yok. Aradan ne kadar il keçib görən, tanıya bilmədim. Məni bağışlar. Mən elə bilirdim sənsiz ölərəm, mən sənsiz ölmədim, məni bağışlar. Ölmədim deyirəm. Ne bileyim axı, belki de ben sensiz ölmüşüm elə, qəbirsiz, kəfənsiz ölmüşüm. Belki de biz onda ayrılmasaydıq, ne mən indikiydim, ne sən indiki. Ayrıldıq, şeytanı güldürdü onda. Bu ayın, bu ilin, bu günündeki, bu küçənin, bu tinindeki səni de, məni de öldürdü onda. Bilməyənlər üçün deyim ki, əslində bu şehir bir növ bizə də aiddir. Bizdə də olub da ayrılıq.
olmasın ayrılık, ama ilk başlangıç münasibetlerimizde. Getdim, oradayım artık. O ap hava dayak axı. Məncə pozma akşamı. Əllərini üzüb məndən yarım bir baş gedən oldu. Əllərini üzüb məndən yarım bir baş gedən oldu. Can deyip can eşi derdik, bu ayrılık neden oldu? Can deyip can eşi derdik, bu ayrılık neden oldu? Bu ayrılık neden? Özeşkimden dileğim, ayrı düştüm illerle. Ama senden ayrı gezen ürek değil beden oldu. Ürek değil beden. Ancak senden ayrı gezen ürek değil beden oldu. Hadi dalımca getir lan ritmi. Ürek değil beden oldu, beden oldu. Yaşa akşam. Ah. Bah bah. Bah bah. Allah! Yaşa! Sabah sabah.
gel görün bize Ceylan. Sorma ne halde sen, sorma. Ey gitmişsen, seni de çıkarttılar ay Ceylan. Partlayacak. Ceyran eşitim düzenlerim çalacak. Ne? Niye? Götür mikrofonu Ceyran. Ceyran hala mikrofona. Adam şerbetten. Haberin yok değil mi Agil? Koy ene geberi. Ama ahırda yaman rəqs elədi Agil. Agil'den Agil bir sındırdı. Böyle çiğinleri seni oynadı yanmayasan, oynadı. Seni yanmayasan Agil. Gördün sen neler çıxartdı? Sana sağ olsun. Valla deyir akşam alovlanmışsan orada, alem yo, bakmışsan. Yok, o benden... Benim... Aha. Aha, zeng gelir. Gelir, gelmir. Gelir, gelir. Gelir, gelir. Ahır bugün onu hamı görecek. Adını görünə yazıb. Ahır bugün onu adını görünə yazıb. Ömrüm, günüm... A, telefon tutmur, Rüce. Nəfəsim, canım, həyatım, nöqtələr. Nə istəyir bu səndən? Abolum, oturmuşsan da görmür, evə gəlmişsən. Qonaq gəlmişsən. Dedinim, qonaq gəlmişəm. Dayan da nə bir? Gələcək bugün. İnşallah. Oy, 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 oy. Axır ki onu görəcəyik. Axır ki. Bizim... Amma arzu... Aa, heç bir cəmaatdan soruşmadık. Evimizin ortasını söhmüşük. Nətərdir? Əladır. Genişlənibdir. Özümüz artıq öyrəşmişik bir neçə gündür. Ha, ha, ha. Ve o günlərim dedim söhtürəcəm buranı. Söhtürdüm, qardaş. Nə lazımdır? Tuturdu gözümüzün qabağını. Belə daha yaxşıdır. Düz deyə cəmaatı çox xərcə saldı. Çox xərcə düşdü ama yenə də olsun da belə daha yaxşıdır. Pisdir belə, belə daha rahatdır da. Əslində tamaşaçıların seçimi ilə elədi. Çünki çoxu yazdı ki, açıqlıqdır da, söksəz yaxşıdır, sizi daha yaxşı görək də bundan sonra bizi daha yaxşı görəcəksiniz. Mənə bax, gəbər bir dənə sponsorlarımızdan danışaq, sonra gələn olacaqdır. Arzu, ürəyində bir arzu tut. Ürəyində bir arzu tut. Ay Ceyran, dünən Sabirabaddan zaddan sağ zəhvuran olmadı ki, nətər çıxartdılar az səni, bay dada bay. Nə deyirdilər, mikrofonu deyil. Birinci salamlayıram, sabahınız xeyir olsun, gözəl Günay xanım,
Azar bəy, sizi təbrik edirəm. Çox Allah sizə xoşbəxt eləsin. Dünya durdusa durasınız inşallah. Bəli, Səbrabatın bazarında Hacı xanımlar, Kərbəla xanımlar zəng eləmişdi ki, Ceyran xanımı biraz məni qınadılar ki, Ceyran xanımın üstünə niyə bu qədər gedir? Sən nahaq elədin də elə. Sən baxırdın da, nahaq elədin. Sən bu tıklama bilirsən nədir? Bu SMS deyil ki, ora bir adam bastısa bir dəfə qurtardı getdi. İkinci dəfə onu qaytarmaq mümkün deyil. Bəli, yəni o Aslan da dedi, oğul Aslan da dedi, gəlini Aygün xanım da dedi ki, düşməni sənsən, səni vuracaq. Yalandan aqil deməyinə baxma. Yəni səni vuracaq. Mən də dedim ki, məni vuracaq. Nətər yəni gəlir evimdə oturur, yuxarı başda deyir, qızımsan bir şeylər. İndi də məni vuracaq, düşmən gözündə görür. Mən deyir ki, hissləndim, ona görə də get sözüm. Amma mən sizə tez yolundan döndün. Axı sən tanıyırsan Ceyran xanımı. Məncə o eləməzdi. Səni mən əvvəldən sözün açığı. Mən bunun şəklini niyə atmıram? Üzüm üzümə, gözü gözümə. İstəyir xətinə dəysin, istəyir deməz. Mən sözü qırmızı üzə deyən adamam. Əvvəldən bunun odun üstünə odun yığ, ipin üstünə odun yığmalı deyil. Çünki cəh belədi, cəh belədi. Ona görə də mən hər dəfə onun şəklini atmıram. Sağ salamat. Nini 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 sağ salamat. Nini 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 salamat salamat. Salam verin də salamat. Sağ salamat. Deha. Oynamaq sağ düşmədi Ceyran. Oynamaq bizə düşmədi Ceyran. Ceyran oynamaq. Gətirdən. Sağ salamat. Sağ salamat Ceyran. Elə qoy qalsın fonda sağ salamat. Sən Allah. Buradan hər kəsi salamladıq. Sabahımız xeyirli uğurlu açılsın. Bugün nələr olacaq hələ? Ey Aygünə. Bugünkü tayfa mənlikdir. Sən bilirsən də hər günün bir tayfasını çağıran olur da. Bu niyə yatır studiyada? Bu niyə yatır? Gidir orada divanda uzan yatır. Yaxşı deyil. Keç o bir sos atla yatır. Olaqlar var elə deyil. Öz evim kimi. Yataram, icazə versin. Final yağlarına təşəkkürümüzü bildirik. Xüsusi sponsorumuzdur final yağları. Final yağları ilə həm şirniyyatlar bişər, bəh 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 bəh, ləzzətli. Həm ay arzudur, gəl bir yumurtadan qayğanaqdan zadan. Azı indi də boy ver, dana sən Allah. Ay, görüntülü yığır, indi gələcək də, gələcək. Gələsən, dana denən gələsən. Ay, boy ver, gəl keşkinə mətbəxə. Mən gördüm, yaraşırsınız. Final yağlarımıza minnətdarıq, sağ olsunlar bizlə bərabərdilər. Bütün yeməklərimizin hamısı nə ilə bişər? Finalla bişər. Bəli. Daha sonra isə qablarımız nə ilə yuyular? Kristallex qabuyan mayələri ilə, hansı ki qablara ekstra parlaqlıq bəxş edəcək. Bir-birindən gözəl, bir-birindən qəşəng qablarınıza işıltı verəcək. Çünki Kristallex xanımların ən sadiq köməkçisidir. Bizim süfrəyə təşəkkürümüzü bildiririk. Hardadır bizim süfrə? Bir deyə buradadır, bax. Deyə, bir deyə, bir deyə, bu da bizim süfrəmiz. Bizim süfrə mayonezləri, keçupları, sosları mükəmməldir, bir dənədir. Vallahi, ağzınızı dada gətirəcək. Ən gözəl neymətlərdir bizim süfrə. Bizim digər sponsorumuz Savuşkin süd və süd məhsulları 45 ildən çoxdur ki, Ənənələrə sadiq qalır. Az qala məndən yaşıtdıq. Müasir texnologiyalara uyğun fəaliyyət göstərən Savuşkin şirkətinin məqsədi hər gün süfrəmizdə təbii və sağlam məhsullar olmasını təmin etməkdir. İstehsal prosesində təbii və qatqısız süddən istifadə olunur. Bəli, Presto Gelimizə də təşəkkürümüzü bildiririk. Süfrəmizin üstündədir. Presto Gel isə hemoroidan əziyyət çəkən insanlar üçündür. Əgər kiminsə hemoroid varsa, kimdəsə bu problem artıq başlayıbsa, o zaman Presto Gel məsləhət görürük. Yəni onun fəsadını başlayan kimi elə bil ki, o pendir bıçaq pendiri kəsən kimi xırp kəsir və onunla da bitdi, qurtardı, getdi. Və digər sponsorlarımızdan da birazdan danışarıq. Minnətdarıq sponsorlarımıza. Bu gün gələnlərimiz çox olacaq. Qoy görünə sən Allah, nə qarəcəm. Sürprizlərimiz çox olacaq. Az bir qabiliyyətini göstər də, bir göstər, bacarığını göstər. Sən ayın 8-i nikah haqqında şəhadətnaməsini götürür bunlar. Allah xoşbəxt eləsin. İnşallah, Allah xoşbəxt eləsin. Qoy oğlan da gəlsin. Samirdir də adı. Hə. Bu gün nəhayət ki, Arzunun arzusu reallaşacaqdır. Sağ salamat. Bay, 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 bay. Sən xoş gəldin. Nətərsən? Nə var, nə yox? Kefin əhvalı. Xoş gəldin, səfa gətirdin. Səni heç kim tanımayandan mən tanıyıram. Çünki səndə... Hoppa! Gəl, Arus, gəl, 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 gəl!
Latifə, sən xoş gəldin bizə. Çox sağ olun, xoş gəldin. Latifə trendləri alt üst eləyib. Sizi var eləsin, nə gözəl eviniz var. Bu evi həmişə xeyir işlərə gələk. Amin, sağ ol. Inşallah. Mən sizdə olmuşam da, 15 il bundan qabaq. Latifə gildə mən olmuşam. İlk dəfə Zahar müəllim mənim verilişinə dəvət edib. Amma Latifə xanım hiç dəyişməyib. Gözəlləşib. Nəsə elətdirmisən, yoxsa? Yox, valla işlə. Arıqlamışam. Arıqlamışam? Yox, ha. Valla onda köy qızı idim, daha yapmışam. Görüntüləri birazdan baxarıq, indi yox, birazdan baxarıq. Zahar müəllim. Qulaq ası, haycan. Latifə xanımı təbrik edin. Bugün onun ən xoş günüdür. Əskərlikdən gəlib olur. Oy, gözün aydın olsun, ay Latifə. Ay Latifə, gəl, sən bu trendləri alt üst eləyəndə. Əskərlərimiz sağ-salamat qayıtsın inşallah. Sağ-salamat qayıtsın hamısı. Səninki də sağ-salamat qayıtdı, gəldi, gözün aydın olsun. Bir partladaq mı trendi TikTok-u? Partladaq mı? Mahnı gələn kimi, hər kəs biləcək artıq hansı ürünü. Çox adam partladı mı trendi, sən xəbərin yoxdur. 100 ildir çalışarızdan, hələ iş nə eləyəm mənsən. Adam trendi partladı və. Adam trendi partladı. Biz trenddən düşmürük. Hansı trend? Düzdür, sazda yox, elə qrup. Hindistan trendi mi? Hindistana gedirəm gələn həftə inşallah. Doğrudan. Trendi mənim partladı. Hə, doğrudan. Yox, doğrudan. Doğrudan trendi bu partladır, hə. Əməlli başlı partladı. Yox, maşallah olsun. Latifə xanım. Ay, TikTok çəkəcəyik ona. Biri var YouTube trendi, biri var TikTok trendi. Həm YouTube trendindədir. Həm irəliyir artıq orada, həm də TikTok trendindədir.
deyəsən, bu nə mahnıydı patlattın belə? Çox müsbət gəldi bu mahnıyla. Qız. Reynəm, çox sağ olun. Valla. Oy, nəfəsim kəsildi. Hey. Gəl otur, görün. Laf sənin sümüyünə düşdü. Bərəl, görün, bərəl. Bəri gəl otur. Ay Lətifə, bunu nə yaxşı belə oxudun sən? Heç inanardın ki, bu trendə düşəcək, TikToka düşəcək. Öz təşəbbüsün idi, yoxsa kimsə dedi ki, ay Lətifə, bir buna gəbir sən neyini yək? Gəbir dənə TikTok çəkək bundan. Var, var sən də mahnı, bəs o mahnısı. Məndə Lətifə çeşmə. Sən TikTokda varsan? Bəli. Hansı səhifən? Lətifə çeşməli elə gedirin. Eləmi? Dayan görməz. Elə onun mahnısının altında çəkmək olar. Neçə video çəkiblər artıq orada TikTokda? Çeşməli. Budur mu səhvən? Ha, nə qədər. Hə. Budur səhvən. Hə, hə. Az məni izləyirsən sən. Qoy səhni izləyim. İzləyirəm, hə. Bir Allah sadəyim sənə. Də, elə burası yaxşıdır da, burdan qoyuyor. Hə, hə, burdan. Sən görməz, nətər çəkək. Nətər çəkək, hə, bunu? Məncə elə orada yax, amma burada yaxşıdır. Orada yaxşıdır. Hə, bir dayanın, reklama nə çıxırsınız, gözləyin. Zirvələrdə uçan qart. Mən də oxuyacam, hə. Duran qartal. Duran qartal. Sən gəl bizi çək də sən axşam, onsuz da başqa nə iş, nə bacarsan ki sən. Yazıq axşam. Belə tut, bax belə. Biz oynaya-oynaya gələcəyik üstünə. Uşaq təzə yeməyə başlamışdı. Aha, burada dayan. İmkan vermədilər. Gözlə, mən deyəndə basarsan, hə. Yuxarını çəkmə, belə. Bura qaranlıqda axı. Bəlkə şəklin qabağında çəkək. Bildim, tutursan da temanı. Dayan görüm. Ay, yaman bilirsən, dayan görüm. Ən yaxşısı özün çək də. Mən nətər çəkim? Dayan, gəl belə çəkək. Dedib, de belə. De belə. Ma bura yaxşı. Belə, hə, baba belə. Baba, baba belə yuxarılar düşməsin, yaxşı? Dayan, mən deyən kimi basarsan, sən başda oxumağa sırazı. Dayan, gözlə. 3, 2, 1. Oynaya oynaya qabağa. Yadına sal, zirvələrdə udan qartal, hərdən məni yadına sal. Bəh, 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 bəh. Bəh, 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 keçsən əgər bu yerlərdən, qanadına məni də al. Bəh, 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 bəh. Saxla görə, hə. Saxla, saxla. Allah, nə günə qoydun o videolar, saxla da. İndi saxlaya bilməyəcək. Məncə arxasını kəs, əla. Dəyən görüm, gəl otur gün. Sən onu kəs. Elə Instagrama da qoy o dəqiqə. Qəşəngdir. Görsən, bəyənmirsən, yaxşı çəkir. Bir dənə arxasını kəs, o danışıq yerlərini kəs. Deyə, arxada biz... Dəyən də. Məni də, al. Amma çox sümüyə düşən mahnıda, Lətfə xanım. Çox qəşəng oxumusuz. Şəmkirə toya getmişdi. Hə, danış görək, bu nətər oldu bu mahnın tarixçəsini danış. Mahnı, bizim bir dənə şairə qızımız var, Tovuzdan Doda. Aha. Günay, gör kimdir? Sən, mən cəldirəm, mən cəldirəm. İnstagrama da qoyacam, TikToka da. Hə, İnstagrama da qoy, mən gedim qatılım. Bu Mayumran qızı. Aha, bu getdi, TikToka biri getdi. İndi qoyuram Instagrama. Şeir onun şeiridir. Çox gözəl yazıb şeiri. Mahnını da qəşəng oxumusan, səni yanmayasan, sən. Deməli, TikToka qoyduq, Instagrama da qoyduq. Instagrama da qoyduq. Instagramda Zahir Günay səhifəsində. Səhifəmizi verin, Efra, uşaqlar. Zahir oradan səhifəmizi verərsən, Efra. Deməli, sırazı. Hansı görün nə yazır? Bax, Instagramda yazılanları oxuyuram. Çox gözəl, həqiqətən sümüyə düşən mahnıdır. Çox gözəl görünürsünüz. İlk yorum məndən ürəksiniz. Sənin qeymindən yazırlar, qız. Ha, nə yaxşı bəyənmişsiniz. Deyir uşağımın atasına. Bəyənirsiniz. Biri yazıcı uşağımın atasına. Krasnoyarskıdan qucaq dolusu salamlar. Eşq olsun. Salamlayın da sizdə. Mikrofonları götürün. Salamlayın, alqışlar gəlsin mən dedikcə. İcazə versəm. Biz sual verdik ki, bəs siz bu mahnını kimə həsr edərdiniz? Salam çox super alındı. Salam Zahir və Günay xanım. Salam superdir. Həqiqətən çox gözəl oxuyur. Əla. Can ay zaur, bir dənə sən. Allah səni bütün xətə bəlalardan qorusun. Amin. Can ay maşallah. Bəh bəh, nə gözəl. Şeirin özü də çox gözəldir. Bu qoy birini oxuyacaq. Deyir Ceyran xalanı niyə çıxartdılar? Zahir qardaş. Siz çıxartdınız. Bu şeir bizim Tovuzlu qızımız var. Huma İmran qızı. Bu sözlər onun sözləridir. Şeir onun şeiridir. Qəşəng. Musiqi kimindir? Əla. Musiqi bizim Ayaz var. O Dağlar oğlu oxuyan. Prosto oradan götürüb düzəldir.
Ancaq bu Zeynabın mahnısı olub əvvəl. Ceyranım da deyir. Zeynab Qanlarovanın. Yazırlar, səhər üzünüzdə təbəssüm yaradırsınız. Çox sağ olun. Görüşmədi nədən oldu? Əhd-i peyman bağlamışdı. Qovuşmadıq nədən oldu? Əhd-i peyman bağlamışdı. Qovuşmadıq nədən oldu? Hicran düşdü yaramıza. Qovuşmadıq nədən oldu? Əhd-i peyman bağlamışdı. Qovuşmadıq nədən oldu? Ayşan boş yer. Oldu. Qadrini göz biləcəyi. Gedir hərdən bunu dayandırmaq olmur, bu belədir. Harda istəyir? Sən harda ürəyin istəyir oturdu? Harda ürəyin istəyir, oradan dayanır. Bir aşıq evə, yaxşı sazlar var. Aşıq evə gəlibsə onun yeri hər yerdir. Qoy, mən gedim. Bu Zülfiyənin sazıdır. Zülfiyə, bu sənəkidir. Çaydanlıq dayanadımı, Arzu? Zülfiyənin sazı qəşəng olur həm. Səsə bax, hey. Hey! Özdə sizin səsi köhlüyüb gətirəcəm. Hayır, mənim səsimdədir. Tutuyorum, mən sonra deyəsən ki, mikrofonumu tutmuşdun. Götür. Saxla. Hey, yuxarıdır, yuxarı. Səs ardan çıxır. Axşam sabah, hey, çeşmə səni qoy, oy, başıqa. Axşam sabah, oy, oy, çeşmə səni qoy, oy, başıqa. Neçə canlar dolanır Bilirsən mi Neçə canlar dolanır Layalay Bildur bu xalo Bye.
Çərşənbə günü çeşmə başında. Çərşənbə günündə çeşmə başında gözüm bir ağa göz kanıma düşdü. Atım üzgən oxu keçdi sinəmlərə nazım gamzələri canıma düşdü. Aparıcı var, saz çalır, folklorumuz, oxuyur, oynuyor, veriliş aparır, maşallah olsun, az orada madri zərri yandır yine. Maşallah, duz çevirəcəm başına, elə izləyicilərin yazdıqlarını oxuyuram hal-hazırda, Zaur Günay Instagram səhifəsinə yazdıqlarını, hamısının dilində maşallah var, çox sağ olun, maşallah gününüzü. Şəhriyar deyir ki, Allah hamınızı qorusun. Şair ola bilməzsən anan doğmasa şair. Missən, abala, hər sarı köynə qızıl olmaz. Maşallah yazırlar. Bax, bunu bilmək lazımdır. Maskadan salam verir sizi. Hər sarı köynə qızıl mı deyilir? Qızıl başqadır, əyarı başqadır, meyarı başqadır. Çək, az deyilən dana birinə sən deyil. Gürcüstəndən salam. Bir şehir də sən deyil. Maskadan salam. Birin də sən deyil. Hə, bənə? Öz şehrimi deyəcəm ona. Deyəcənə? Bu yaxından kitabım çıxdı, talimi yazan mələk. Allah, de gəlsin. Allah can sağ olun, versin. Sağ olun, təşəkkür edin. Kıfıl ürəyimdir, açarı sənsən. Bil mənim ən güclü məhəbbətimsən. Büdrəyif yıxılsam, qolumdan tutan sən mənim şərəfim, ləyaqətimsən. Göylərdə bərk vuran ulduzum, ayım. Tanrıdan qismətim, ömürlük payım. Işıqlı sabahım, gürlayan çayım. Sən mənim gürurum, dəyanətimsən. Sirli xəzinədir çeşməli qızı. Xoş gəlsin baharı, xoş gəlsin yazı. Hər şeyin doğrusu, hər şeyin düzü. Qəlbimdə ən güclü əmanətimsən. Sən mənim sehirli məhəbbətimsən. Sən mənim sehirli məhəbbətimsən. Qoy tər kəmanı, ustası çalsın yayan. Naşının barmağı, tələ zərbədir. Qoy tər kəmanı, ustası çalsın. Naşının barmağı tələsən ərbədir. Buruna göz yumaq, qəlbi qacaldan. Nuruna göz yumaq, qəlbi qacaldan. Diləkdən ayrılmaq tələsən ərbədir.
sabaha yadımdan çıxar. Qoy sənə sirrimi indi bildirim. Hərdən istəyirəm ölüm sənin üçün, hərdən istəyirəm səni öldürüm. Bəlkə də bu hissin adı sevgidir. Əgər sevgidirsə, dəli sevgidir. Gözümü oxşayan, üzümü silən, sevdiyim insanın əli sevgidir. Sabahınız xeyir olsun. Hoş gördük sizləri. Qaşın çatılanda köksüm atlanır. Ümitsiz qalıram gülənə qədər. Tənhalıq taxtında qocala bilirəm sən mənim qədrimi bilənə qədər. Bir anda sevinib gülməyəcəyəm, axan gözyaşımı silməyəcəyəm. Mən sənin yanına gəlməyəcəyəm, sən mənim qədrimi bilənə qədər. Sanma öz hissimə qul olacağam, yanıb öz odumda kül olacağam. Nazilə, səhrada gül olacağam, gizli sevəcəyəm ölənə qədər. Sən mənim qədrimi, ay təranə, bilənə qədər. Gətirər bağaya, bülbüllər ötəndə dodaq dodağa. Maralı ceyranı, Nazilə xanım itirmək dağaya. Sonasız yaşamaq gülə zərbədir. Vaxt gələr, sənin də sözlərin keçər. Vaxt gələr, səni də sayarlar bala. Yer var ki, bəlkə də doğru danışsan, səni quru yurtda qoyarlar bala. Yüz cürə qurğu var, toz var dalda da. Dost var böyründədir, dost var daldada. Üzdə can-can deyən dostlar daldada. Getdiyin yolları oyarlar bala. Bu dünya əzəldən belədir nəysə. Hələ öyrəşməyib qulağın səsə. Adamı göndərib gedər gəlməzə. Adını yarıtmaz qoyarlar bala. Adını yarıtmaz qoyarlar. Dayanma yollarda, boynu bükülü. Dayanma yollarda, boynu bükülü. Gözləmə yolumu. Ayağı yandırma.
səsimizi, ay səs yazanlar. Sizdən bu səsləri istəyəcəklər. Vaxt gəlib dünyadan biz köç edəndə yazılmış səsləri bəstəyəcəklər. Bir də deyim, yazın səsimizi, ay səs yazanlar. Sizdən bu səsləri istəyəcəklər. Vaxt gəlib dünyadan biz köç edəndə yazılmış səsləri bəstəyəcəklər. Yazın dediyimiz hər bir misranı, duyun çaldığımız gözəl havanı, göylərdən gələndə ölüm fərmanı, aşağı səsini kəs deyəcəklər. Bilmirəm ömrümün harasındayam, bəlkə axırında, yarısındayam. Əl çatmaz bir eşqin sevdasındayam, eşqimlə dünyanı səsləyəcəklər. Dövrəmdə aşıqlar saza can verir, aşığın özü də saza can verir. Nazilə can alır, aşıq can verir. Bu eşqi aləmdə izləyəcəklər. Yazın səsinizi, əsas yazanlar. Sizdən lətfəni istəyəcəklər. Sizdən tərənəni istəyəcəklər. Tərənəni istəyəcəklər. Nazilən istəyəcəklər. Ömrəlim gözlər, dolan ömrümü. Sana meydan oxuyur, Lətfə. Ay, mənim sevgim qayıb. Qaldır zilə, bir tanallığı qaldır, Lətfə. Qaldır, qaldır. Mənim sevgim qayıb, izrəyimdə qovra-qovra yerlər, közrəyimdə. Çeşmə Yeah.
hansı notuydu ay yaxşı? La notundan. Ay çok qəşəng getdi ki, nə gözəl oldu. Maşallah. Lətfə əməliyyat olunanda nə tər oxumuşdusa, hələ o tanallığı özü indi də tuta bilmir. Vallahi düz deyir. Narkozun təsirindən nə tər oxumuşdusa, vallahi. Nə əməliyyat olmuşdu ki? Bu operasiyaya girmişdi. Nəyə girmişdin əməliyyata? Elə demirlər. Yəni burnundan, qaşığından, gözündən haranı əməliyyat ol. Ödünlə. Ödün əməliyyat elətdirmişdi qazımız. İndi kimdə o sən canım? Toy deyirlər. Gör nə deyirlər sən Allah. Gör, sıra toy gəldi ona da. Faizləri yazıram. Qələm bərəkəti görüm Günay məbi. Amma mən bir söz deyim, bu mahnıdan sonra daha çox olar toylar. Hay ha. Çünki da... Elə ortayam, verilişdəyəm, qadayam. Hamı dinləyir. Deniz Ağurgildəyəm. Hamı dinləyir. Var mənim verilişindəyəm. Evindəyəm, evin evlərini. Evlərindəyik. Elə ortayam, verilişdəyəm. Çox sağ olun, təşəkkür edirəm var. Canlıdır, hə. Bizdə cansız olmaq. Sağ olun, qadın qızalarım. Töyük tardan düşməmiş, nəyə yiyib sağdınlar? Sağ olun. Allah şəfənizi versin, sağ olun, təşəkkür edirəm. Sizi çox sevirik, hal-hazırda izləyirik sizi. Baxaq görək, Allah qoysa Naxçıvana gələcəm, onda görüşərik qardaş. Sağ olun, qadın. Dedim də sən. Nədir, nədir Günay? Deyirəm, səncə TikTokda çox baxış gələcək. Məncə TikTokda daha çox baxış gələcək. Məncə İnstagram izləyicilərimiz daha aktivdirlər hal-hazırda. Nə qədər baxış var? İnstagramda hal-hazırda... 36 mindir. Bəs şeydə, TikTokda? TikTokda, hanım mənim telefonu? Bəs onu deyirəm də, məncə İnstagramda daha aktiv olacaq. TikTokda nə qədər? Çünki bax, hal-hazırda yazanlar çoxdur. Demək olar ki, dünyanın hər yerindən yazırlar. Nələr yazırlar? Sən canı oxu da. Maşallah, çox gözəl deyiş gedir. Çox gözəl görünürsünüz. Bax, təranə. Ləzzət eləyir. Günümüz uğurlu açıldı. Üzümüzdə təbəssüm yaratdı. Zavr necə sizi qaza gətirdisə, elə bildin Gədəbəydə sırf bir dənə palatka toyunda onları alçaq səsdən oxuyan qəbul eləmirlər. Onlarda gərək mütləq zildən oxuyasa. Özümü eynən Gədəbəy dağlarında isə Allah'ın olsun. Çox gözəl idi, çox. Çox gözəlsiz, maşallah. Oruc ata kişiliyi yazır. Televizorda sizi izləyirəm. Zavr, Allah səni bizim üstümüzdən əksin etməsin. Ceyranı nəyə üçün çıxardılar? Qırışa-qırışa, döyüşə-döyüşə, axır bir yola gəldi. Şəxsən mən qalsın dedim, söylüyür. Amma mənim bir... Həyata da elə agresiv adamsınız, yoxsa o obrazdır? Yox, sakit adamsınız. Nə obrazdır? Bu aktyordu, aktrisadır bu, nə tərəf olar? Bə niyə o elə agresiv görsənir? Hadisələrə görə. Sənə də ev versələr agresiv görünərdin. Da bir cəmat... Əlindən ev alsalar, ev versələr yox. Əlindən ev alsalar, bunu dünən çıxartdılar yarışmadan. Aldılar əlindən evi. Bunu dünən yarışmadan çıxartdılar, dedilər ki, sənə yaxşı yol, ay balam, sənə yaxşı yol. Sağ salama. Na na ni ni ni, na ni ni ni. Ceyran xala, etiraf eləyim. Bax, bizdə Dilavərin də Instagramı var, Davudun da. İkisindən də sənə qalısına səs vermişdim. İndi evimiz yoxdur. Bunlar ev uğrunda mübarizədə idilər də. Xəbərim var. Ay, sağ ol. İndi dünənlərin bunu vurdular, çıxartdılar. Təsəvvür elə ki, heç handı özündən deyən musiqi yarışmasında müğənnilərə boyda səs gəlmir. Çox səs gəlir. Deməli, 188 min insan iştirak elədi səs vermədə. Təsəvvür eləyirsən. 188 min. 80... 3 saadə, 4 saadə. 82 mini getsin dedi, 80 mini qalsın dedi. 80 min insanı, İnstagramda özündə bilirsən, İnstagramda bir dəfə basırsan, aprosda, sorğuda, bir dəfə basırsan. Faiz qalıb. Bir dənə göstər o faizi. Deməli, bu dünəndən olandı, Ceyran xala. Yox, bugünkü. İndiki vəziyyətdə. İndiki vəziyyət. İndiki vəziyyətdə nə qədərdir? İndiki vəziyyəti nə qədərdir? İndiki vəziyyəti qoy, girim göstərim. Canlı-canlı. Statistikalarımızı görəcəksiniz. Eviniz yoxdur əslində, yoxsa elə yarışmada? Yoxdur ki, yarışmadadılar. Uşaqlar, biraz yaxından verə bilərsiniz. Baxın, hal-hazırda olun, çox rica eləyirəm. Baxın, faizlər hal-hazırda dəyişib. Gördüyünüz kimi, 51 faiz geçsin olur. Yox, sən tamaşaçı sayını göstər. 49 sayını da göstərim. Tozdan? Aleykum salam. Hal-hazırda yaxından verə bilirsinizsə, statistikaları skrin eləyin, götürün. 203 min insan. Foksu düzəlt qaqa. 203 min insana baxıb. 203 min insan iştirak eləyib. Storiyada 203 min insan baxıb. Heç bir məşhurun storiyasında Azərbaycanda ilə baxış olmur. Mümkün deyil, 203 min baxış gəlsin. 203 min. Və ondan da nə qədər? Geçsin 89 min 325 nəfər.
qalsın 84270 nəfər. Aralarında 5000 adam fərqi var. Günahsan, o 84500 nəfər ki deyirsiniz, onun hərəsi bizcə. Deyirəm SMS eləsəydi, elə Ceyrana brev almaq olardı 84000. Siz tam bilirsiniz necə? Tam görən 203 nəfər, 203000 nəfərdir. Amma səs olaraq toplayanda 89325 üstə gəlin 84272 nə qədər eləyəcək? 160 o 174000 insan iştirak eləyib cəmi. Cəmi 174 min insan səs vermədə iştirak eləyib. Təsəvvür eləyirsən? 3, hə, o qədər eləyir təxminən. Nə gözəl. Zahir bəy, bugün bizim... Amma biz, mən çox üzr istəyirəm, biz əminik ki, qarşıdan bizim ölkəmizdə əsas vacib, həyatı vacib bir məqam gələr, səs vermək gəlir. İnşallah. Bizim hər birimizin, bizim hər birimizin səs vermək hüququmuz var. Belə səs vermədən söz düşmüşkən onu söyləyim ki, mən əminəm ki, tək bu, bizdə dünən SMS-lə gələn o səs vermələr idi 174180 min. Əminəm ki, 10 milyonluq cəmaatımızın, xalqımızın nə qədər insanı səs vermək qabiliyyətinə malikdirsə, nə qədər səs vermək hüququna malikdirsə, onlar hamısı məhz 7 fevralda səs verməyə gedəcəklər. Hamımızı seçimlərə dəvət eləyirik. Səs vermə hər zaman bir bayramdır. Səs vermə bir gələcək deməkdir, sabahımız deməkdir. Sabahımıza səs verməliyik. Sabahımız üçün işıqlı, sabahımız üçün bütövləşən Azərbaycanımızda hər birimiz, hər bir vətəndaş öz borcunu yerinə yetirməlidir. Səs verməyə getməlidir və hər birimizi də səs verməyə dəvət eləyirik. Fevralın 7-sində səs verməyə. Hər kəs bir nəfər kimi. İnşallah. Və Zülfiyəm, səndən bir qəşək mahnı gəlsinmi sabah-sabah? Dayanmayaq, tempi düşürməyin. Zülfiyə xanımın aurası o qədər müsbətdir ki, içəri girən kimi o müsbəti verdi. İndi mahnısı ilə görünməyəcək. Həmkar dostumuzun Kəmalı xanım Qubadlının ad günüdür. Mən onu ad günü münasibəti ilə ürəkdən təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Hansı Kəmalənin? Qubadlı Qubadlı. Çox gözəl bir sənətkar dostumuzdur. Bizim Pəri Məclisinin üzvüdür. Aşı Pəri Məclisinin, göyçək gəlin. Qarayağızın göyçək gəlin. Təbriklər, təbriklər. Niyə gətirərdiniz dana Kəmaləni, deyil, ad günün qeyd eləyək. Gələn verir işte, inşallah. Mütləq, gələn gəlmək istəyirin, yaxşı. Gezmeye
çox mu gördü qoynunda ölüm al baba. Ayrılıq tilsim ördü əjdər əyibdi dərdi. Fələk də çox mu gördü qoynunda ölüm al baba. Ömrünə yazma var mənsiz ötən ayları. Fətin, gör onu bişirə bilirsən sən Allah, gör onu bişirə bilirsən. Bişirə bilirsən deyəndə ki, onsuz da gələcəkdi. Hə, Arzu? Deyərəm. Niyə, niyə? Bıçaq gəldilər. Səni görməyə gəlirdi, bizi görməyə gəlmiş ki, bizi bizi də görəcək. Amma əsas sənsən də, sənə görə gəlir. Doğrudan onlar qanlı bıçaq. Çatdılar, yola getmirlər. Nə məcburdur bir yerdə qalırlar oğlum? Amma mən istəmirəm. Ayrılıq baba, oğlun evləndirdi təzəm. Hədə bilirəm, növbəsi o, pota gəlin. Bildim, indi bu qızdan nə istəyir? Qoy, danışın, qutarsın. Amma mən istəyərdim bugün canlı-canlı da sizi bərabər görüm. Baxın, görüm bir-birinizə necə uyğun gəlirsiniz. Ümumiyyətlə, necə yola gedirsiniz? Çox boşbəxtəm, çox qayğıma qalır, çox, nə bilim, heç biz demək olar ki, biz ailə kimi görmürük bir-birimiz. Bir dost, bir sirdaş, bir, nə bilim, tanış. Ancaq biz belə, yəni Nazımla çox oynayır. Tez-tez sevindirir səni. Bəli, bəli. Nə alır sənə, de görüm. Hədiyə alır, aparır, gəzdirir. Nə bilim, Allah ona uzun ömür cansalığı versin. Nə yaxşı qarşıma çıxıbdı. Xoşbəxtsən dedin. Çox xoşbəxtəm, çox, çox, dəhşət dərəcədə. Olmayıb elə aranızda bir narazılıq, olur da münasibətdir. Yox, yalnız... Nəyəsə bəyənməsin, nəyəsə qarışsın, sənin acığına gəlsin və yaxud da sən onun hər hansı bir işinə qarışasan. Yox, yox, yox. O, yəni, əzəl günündən o sözünü deyib, qısqançlıq olmasın, sözümü iki eləmə. Yəni, mən həmən ki, arzu döyləm də. Od püskürən arzu, indi sus qalıbdır. Hiss elədim, elə mən deyəndə ki, indi gələcək harada olsa, başqa vaxt olsaydın 100% agresiv qarşılayacaqdın, amma belə nazlı qarşıladın. Əslində, sənə belə yaraşır, sənə agresiv olanda yaraşmır. Səni yaxından artıq tanıyıram uzun müddətdir. Bizə də gəlmirsən, bizimlə səndə də görürəm, səni izləyirəm. Agresivliyi yaraşmır. O da deyirdi ki, efirdə, dünənlərim Allaha and olsun ki, dünən Ceyran xanımın üstündə bəlkə mənə nə qədər uşaq kimi dalnaq vurdu mənə ki, sən niyə o qədər üstünə getirdin? Mən sadə demişdim ki, getsinə yox, qalsına səs versin. Mən də dedim ki, haqqı hesab belə oldu, oğlu belə dedi, gəlini belə dedi ki, səni vuracaq, belə edəcək. Mən də ondan sonra bir əsistəndim. Buna çox fikir verməyə, adamla danışmışam, gəlir, narahat olma, gələcək. Əslində özünün ürəyindəndir. Gələcək, özünün ürəyindəndir. Mənə bax. Söz verir, deyir, danışım onu, bax, niyə starışın salat demişdim daha. Deyir, hə, niyə demişdim? Starışın salat, sənə qızı kəsir, onu Rafayla coşqun istifadə eləmişdi, ha, zarafat kimi. Deyir, desertə nə olacaq, deyir, starışın salat. Hə, o vaxtı yağ kimi də çəkiləndə. Ha, tapmışam, ey onu. Tapsın. Ooo, elə şey olar. Bugün baxacaq. Deməli, 15 il bundan qabaq. Xatirələr yenilənəcək. 15 il bundan qabaq, tarix deyə bunlar hamısı. Nəysə. Demişəm, təzə söz öyrənmişəm. Geçən sözdür. Hamınıza məsləhət görürəm. Gördün ki, beynin çönür denən nəysə. Nəysə deyən kimi adam o qədər rahat olur. Allah şeytana məhlət eləsin. Əslində nəysənin dalında o qədər istəyir var ki. Aşsa oldu, elə onu deyirəm. Elə onu deyirəm. Valla sənə də məsləhət görürəm. Amma bəzən bir saniyə kifayət eləyir ki, insanın ürəyi soyusun. Və yaxud da digər bir yaxşı olmayan addımı atmasın. Ona görə məncə elə o nəysə biraz səbir deməkdir. Bir dənə dərinə nəfəs alırsan, gördün ki, beyin çönür, səndə oluraq tez-tez. Gedib gəlmələr. Gördün, beynin çönür belə elə, bax. Mən beynimi çöndər məsələ cavab ver. Mikrofona, mikrofona. Mən sənin beynini çöndərə bilmərəm. Cavab versən, mikrofona cavab ver.
Mən sənə neynəsəm, sənə xoş olacaq. Sən mənə neynəsən, mənə xoş olacaq. Çünki dostluq bizdə qısır görmürük. Bu dostluqdur. Yəni biz bir-birimizin beynini çöndürə bilmərik, bu mümkün deyil. Gördün ki... Neysə. Ay, sağ ol, gözəldir. Neysə. Adam onda kibar görsənir, deyirsən ki, neysə. Neysə. Bir də gördün çox... Nazı, bir də gördün çox incidir kimsə də. Onda deyilən ki, hə, sən dəyəndi, de canın qutar birdən alaq. Hey, hey. Əsas məsələ, nəvələr. Nəvələr incidir, yoxsa? Lər. Lər. Bir dənə. Bir dəqiq mükəm, il yarımda bir uşaqdan nə deyəcəksiniz? Gömür, gömür. Cəmaat ildə birində olursun, niyə? Mən sənə bir söz deyim, mənim ağzım falda, biləsən. Olsun inşallah. İnşallah, inşallah. Ayın 6-sında bizim balaca Ayazın 1 yaşı tamam olur. Onda da fil kəsərsən. Allah qorusun. Yox, mən elə görüb görəcəkləri bu idi. Onu kəsən zat döyüləm. Amma... Ürəyimdəkiləri bilən olsa ki, mən niyə dəvə kəsmişəm, deyərlər hələ az kəsmişəm. Allah sağlam eləsin. Qoy desin də, nədir ürəyindəki? Yox, mən onu deyə bilmərəm. Onun niyyətidir, onu deyə bilmərəm. Açıb tükə bilmədiyim sirrim var. Ona görə də mən o qədər ürəkdən istəmişdim onu ki, mən uşağım doktora düşməsin, əziyyətə salmasın, xərcə borcu salmasın, özünü canını incitməsin, inələrdə qalmasın. Allah da mənim arzumu eşitdi, oldu. Və salam. İndi ayın 6-sında gəlirsiniz. İnşallah. Mənim zadım yoxdur ki. Qoy baxım. Toy götürürsən. Yox, istəndə. Müqənlərə elə deyəndə elə deyirəm. O nəymiş? Yaxşı günə salmışsan. İkinci gündür də, ikinci gündür. Fevralın 6-sıdır da. Nə çox bilmişdilər, bir dəqiqə şəkil taftıla qoydular. Deyə hə? Allah qorusun. Allah xoşbəxt, Allah sağlam. Sizə göstərim, Ayazı şəkil, verin videosunu Ayazı. Oğlum o günlərimi qoymuşdur, bütün internet göstərdi hamısını. Hə, gördürlər. Bənə əgiz dərsən ki, sən də göstərdin. Göstərim, dürəm. Göstər də. Göstər də. Göstər. Ver mənə, mən göndərim. Görüm. Göndərim, versinlər. Nə? Odur. Gedim görüm gələn kimdir, Arzu oradan qımışır. Arzu, bir saçına sığal çək. Hə? Deyirəm, Arzu, bir saçına sığal çək. Arzu, Arzu. Təki, hər kəs xoşbəxt olsun. Heç vaxt olmasınlar. Dəyəniyorum, Arzu. Aç, görək. Yox, bu arzuluq deyil. Bu arzuluq deyil. Gəl, qardaş. Gül mənədir. Xoş gəldin, hədə mənə verməyəcək. Gül mənədərsən, nə var, nə olur. Xoş gəldin, necəsən? İzləyirəm canlı yayımlarını. Maşallah, maşallah. Çalışqan oğlandı. Halal olsun ona. Çox, çox. İşləyir, əziyyət çəkir, zəhmət çəkir. Bazamızdan qəşəng gələcək, uzun gələcək. Bizim romanımız gəldi, romanımız. Necədir burada? Xoş gəldin sən, qardaş. Gəl. Gədə Ceyranın yanına, səni göndərirəm Ceyranın yanına, keşkinən Ceyranın yanına. Roman, xoş gəldin. Roman əcdahadır ya. Bilirsiniz də, Romanı tanıyırsınız də. Yəni, Romanı tanımayan var ki, yəni ona Roman... Nə tərsən, qardaş, nə var, nə yox? Sağ olun. Keyfin, əhvalın. Nişanlanmısan, Allah xoşbəxt eləsin. Doğrudan, aa, bax, bunu bilmirdim. Təbrik eləyirəm, xoşbəxt olasın. Əlimiz düşərli oldu. Sizin verişdən, bizim də sən vaxtından yəni. Doğrudan. Baxıb izləyirdi. Elə salam deyirəm. Aa, deməli səni efirdən izləyib, görüb, bəyənib. Ondan sonra, görsən əlimin yüngüllüyünü? Rahman, bəy necə tapdı səni? İnstagram səhvəsi. İnstagramdan. Görsən, sonra da İnstagramı, TikTok-u pisləyirlər ki, gənc qovuşdur. Mən nə İnstagramı pisləyirəm, nə TikTok-u pisləyirəm. Mən TikTokerləri də sevirəm, hamısının da canlısına baxıram. Lazım olanda hədiyə də göndərirəm. Əcdahadılar həqiqətən də halal olsun. Mən çox bəyənirəm dəstəkləri. Bu günün nəbzidir. Baxır necə istifadə eləyirsən. Hər nəfər istifadə eləyir. Kimin ürəyindən nə tədyər elə də istifadə eləyəcəksənsə, bu sənə xeyir gətirəcək. Əgər yox, sən əgər elə həyatda da yolunu azmış birisənsə, orada da yəni onu eləyəcəksənsə, buna artıq kim neynəsin? Ona sosial şəbəkə neynəsin? Mikrofonu. Mən həmişə deyirəm ki, bir dəfə mən girdim TikTok-a canlaşdım, bir qardaş gördüm, yazdı ki, Alətvə xanım, sən oraya girməyən düzgün deyə öyrənə gidiyor. Dedim, başa düşmədim, burada nə var ki? Dedim, da elə, dedim, bəs siz burada nə gəzirsiniz ki, yaxşı mənim buraya girməyəm, mənim buraya girməyəm doğrudur. Dedim, insanın özünə aparmaq davranış qaydası var, nə fərq var, harada orduğun orduğun. Fərqi nədir ki, özün, yox, mən ümumiyyətlə deyirəm, mən çox sevirəm, TikTok platformasını çox sevirəm. Həqiqətən TikTokerlərdə çox bəyənirəm, çox sevirəm, hamısına da baxıram, hamısına da zövq alıram, hamısı da möhtəşəmdirlər, doğrudan qəşəngdirlər, adamın ruhu açılır, eyni açılır, gülürsən. Hamısına aid eləmiyək. Mən elə hamısına aid eləyirəm, mən birdən görürsən ki, keyfim pozulanda
açıram baxıram ürəyim açılır. Niyə də yox, niyə yalandan deyək? O bəzi adamlara görə belə. Ha biz Azərbaycan televiziyalarına baxmırıq ki, amma sən danışsan Ceyranın nəslindən, kökündən, yatmağından, durmağından, yemək yeməyindən, saat neçədə oyanıb bunların hamısından sənə deyəcək. Mən elə şey xoşlamıram. Baxıram, görürəm, sevirəm. Narazıyam. O balaca uşaqları TikTok-a çıxardırlar. Uşaqların ekranda bir dənə diqqətlə baxsan, psixologiyaları korlanıb. O kim ki uşaqlarını oynadır ha, bir var yanında saxlayan uşaqla bərabərdir ha. Ha bildim kimləri deyirsiniz. Yəni məsələn ondan işim yoxdur. Məsələn eləsi var ki elə belə qızıdır, oğludur, yanında durur, heç nə eləmir. Eləsi var ki elə ata durub eləcə, qalıb belə matmətər, uşaq oynayır və udmayanda gözləri bərəlir orbitdən çıxır. Yəni ona, mənə elə gəlir ki elə valideynlərə cinayət işi açılmalıdır. Sən o uşağa nə istismar edirsən? Yaxşı ki belə şeylərdən mənim başım çıxmır. Yox, TikTok'da məsələn, TikTok'da mən bir şey deyim, TikTok'da. Yox, yox, TikTok'da mən də uşaqlarımla video paylaşıram, vloqlar hazırlayıram, yox, o mən onu demir axı, onu demir. O oyunları deyir. Sən uşağını qoyub orada peka oynatdırırsan. Peka nə? Nə bilim elə deyirlər də. Oyun, oyun. Yox, onu eləmə. O başqa. Nə deyirdin Zülfiyə, nə deyirdin? Mən açmışam bir gün. Gecə sabaha yatmadım. Sən mikrofonsuz niyə? Mən nə bilim. Buna bir gün səhv açmışam. 1000 neçə nəfər gəldi bir gecə. Bir gecə 1400 insan toplamışam. Bir gecə yatmamışam. Bununla məşğul olmuşam. Səhər duran bu xeyirsiz. Bağladı. Babe. O mənəm xeyirsizdir. Niyə bağladın ki qaqa? Niyə eləyirsən ki sən? Niyə elədin bax? Valla bu belə deyim. Vaxtı yoxdur onun. Niyə yoxdur? Niyə sənin vaxtın var onun yoxdur? O vaxt. Hər hoqqadan çıxırsınız internetdə. Mənim də xəbərim yoxdur ki nə qaracaq da. Gəldi belədir bax. Sən Instagram səhifəsi açıbsan? Yox, qatı YouTube da açırsan. Yox, qatı belə də. Aynı telefonun mənə versən, götürdüm dedi ki, dedi ki, sən Instagram səhifəsi açıbsan. Mən də söyüncə elə bilirəm indi bu da abunə mi olubdu? Nədir başım çıxmır mənim belə şeydən. Hə, söyüncə dedim ki, hə, qatı çox nağ. Dedim, abi nədir? Götürdü dedi ki, şifrəni, mən dedim yox demirəm. Renat qatı belə. Ay ata mən bilirəm, gətir ver açar. Allah and olsun. Götürdülər açdılar bir dəqiqə içində. Bir dəqiqə içində sildilər. Nazilə xanım öldürürdü məni ki. Niyə axı da? Sabah yani ki, bu sənin sənətini orada nümayiş etdirirsən. Bir günə 1400 insan toplanmaq asaddır. Yox, sən ora sənətini qoyursan, ifalarını qoyursan, sənə kim deyir ki, nə yazırlar, yazsınlar. Heç tez-tez paylaşım eləməsin. Ayda bir dəfə, iki səhifədə paylaşım eləsən, o da bir işdir. Instagramdan tapır. Valla bizə gələn bəlkə bir yüzlərlə məsələn reklam istifadəçiləri var, gələnlər var və onların böyük əksəriyyəti Instagram üzərindən gəlirlər. Ki biz Instagramınızda olmaq istəyirik, sizin səhifənizdə olmaq istəyirik deyirlər. Biz çox götürə bilmirik. Özləmə də demişəm, nə qədər gəlir əldə edirik, nə qədər xeyrimiz var, nə qədər demişəm xeyir. Yox, ona niyə sərf eləmir? Bu bilir ki, Zülfiyə xanım götürümlü adamdır. Daha bir sazla dünyanın, sazla Amerika'ya kadar giyip çıkmış adamdır da, bunu zarafat zarafat bir yana. O bilir ki o Instagram zadı yaxşı mənimsəyəndən sonra bunu bu işi de bacaracak. O öz gününü ağlayır. onun işlerinin üstünü... Yox, onun işlerinin üstünü bu ne? Bu örtbasır eləyər. Mən de bilirəm ki, güya indi mənim beynim yorulmasın mı deyə ona göre elə bilirəm. Safa bax. Ona göre deyə demək elə şeyler de olurmuş baba. Mənə bax, gəl bura görüm, sən gitaranı götürüb gələsən, yoxsa gitarasız oxuyasın? Gitarasız, gəl gənə, gəl gitarasız, bir dənə qəşəng. Sən amma gitarasız adam təsəvvür eləyə bilmir axı da. Bilirəm də. Ha, gitara ilə yaraşır da. Gəlsin, gəlsin bir qəşəng ifa romanla. Görək nə yazdırmısan, amma üstündə çalışırsan, xoşun gəlir. Kaytar ben ömrümü günümü, sen onu özünle apardın. Gel beni ucuz tutma sen, gitmisen hiç kayutma sen. Kaytar öten günleri sen kaytar, kaytar. Oh,
sen hiç kayıtmasan. Kaytar öten günleri sen kaytar. Kaytar eşkimi, bilmem eşkimi. O sana hiç gerek değil. Gel kaytar eşkimi. O solgun bir çiçek değil. Bilmem eşkimi. O sana hiç gerek değil. Gel kaytar eşkimi. O solgun bir çiçek değil. Gitmişsen hiç kayıtma sen. Kaytar öten günleri sen. Kaytar kaytar eskimi. Benim eskimim. O sana hiç gerek değil. Gel kaytar eskimim. O solgun bir çiçek değil. Benim eskimim. O sana hiç gerek değil. Gel kaytar eskimim. O solgun bir çiçek değil. Sen. Sen oğulsan da. Ama ben de isteyeceğim ki o şey, zirvelerde uçan kartalı sen gitarayla bir sintez eyle. Vallahi canlı çok kaşan yola. Bir tane koş onu sen canım. Gel. Zirvelerde uçan kartalı sintez eyleyeceğiz. İstersen eyleş buradan Roman. Bilirim. Gel bura. Koy koştun da ona kimi sen koş. Gel bura. Beral. Kimdi gelin? Kimse geli? Diyorum ki bunu bu şeyi ne de adamı biz çağırmışıq da kızın sevgilisini. Sevgilisi öyle hərə düşə. Hacıda 8-i götürülmüş məktəbdə. Hərə də öyle. Həyat yoldaşıdır. Ha, həyat yoldaşıdır. Amma qan düşəcək. Niyə? Ceyrana görə danlayıb arzını. Hə, deyib niyə eləmişsən? Mən sən dedim axı, əlbəttə. Düz deyib də. Beyni çöndü, dəli də axı. Görək nətər alınır. Elə. Sən ver. Ya niyə eləmir ki? Ha, sən oxu. Ha. Oxu. Qanadlar uçan zaman göydə bulud qaçır yaman. Qanadlar uçan zaman göydə bulud qaçır yaman. Gördün gəlir dağa duma. Qanadına məni də al. Gördün gəlir dağa duma. Trendə kəsib paylaşar zamanınız yaxşı. Partlatdın, sən partlatdın Roman. Mən deməli bir dənə mənə de görüm TikTokda nə qədər baxış gəlir. Mənə maraqlıdır ki görüm Instagram öndədir yoxsa TikTokda 45 min.
45 min. Demek ki Instagram qabaqdadır mən dediyim kimi. 70.571 nəfər hal-hazırda baxıb bu 70 min baxıldı. Və şəhr yazıb hal-hazırda. Heç bir saat olmayıb hələ. Bir saat olmayıb hələ. Bir dən o nəvəni göstər də bizə, nə olar? Göstərim də. Atmışam da. Mən deməli 15 il bundan qabaq nəyi tapmışam? Sənin evinə gəlməyimi... Bizim söhbətlərimizi. Məsələn bir şey deyim, heç nə sən dəyişmisən, nə də mən dəyişmişəm. Vallahi Lətifə. Bəyəqlarım. Allah babam bizi çox istəyir. Mikrofona. Deməli, bəyəqlarım. Allah babam bizi çox istəyir. Mənə baxı. Bəyəqlarım o nə sözüydü dedin Ayzülfiyyə qızı. Allah saxlasın. Göstərə bilərəm. Allah verən faydadır. Maşallah. Allah qorusun. Allah qorusun. Allah saxlasın. Allah saxlasın. Maşallah olsun. Allah olmayanlara qismət. Amin. Maşallah, maşallah, maşallah. Min kərə maşallah. Biraz zaman. Qaynanama oxşuyur. Rus uşağının siması var, azca uşaqdır. Əmisinə də qaynananla bunun nə əlaqəsi səndə? Hardan alınızadır? Deyirəm də yekə dalınızadır. Bilirəm qaynanama oxşuyur. Əmisinə də oxşuyur. Niyə anasına oxşuyur uşaq? Anasına da oxşuyur. Qaynanasına. Onu hardan tapdın çıxardın? Qaynanana niyə sənin uşaqların oxşamır? Nəvəngə tər oxşasan? Elə olur da. Ona tər olur. Olur da, elə olur. Çünki mən onların qaynanamgilin rusların orada nəslində uşaqları görmüşəm. Doğrudan. Hə, o gülüşlər bəzən onda yəqin genetik keçib də. Amma yox, niyə anasına oxşuyur, oğluna da oxşuyur demək olar ki. Bənzərlik var. Yox, ya ağzı, gözü. Mən bir üzünə baxan kimi elə bildim qaqaşı görürəm, oğlunu görürəm. Doğrudan. Allah haqqı, birinci baxanda o gəldi gözümün qabağına. Atası yox, əmsinə daha çox. Atasına, atasına, atasına. Mən əmsinə bənzər. Tam atasına. İndi sizin gözünüzün qabağında siz oxşada bilmirsiniz. Buna bax, bu da şeydir, hazırlaşıb. Hara gedir? Gedir. Yine kuzu kesim. Ara gedirsin sen. Allah korusun. Maşallah. Aha. Şələ şüləsi yiyib gedir. Çamadan rejimdədir. Ha. A, sen tutmuşsan onun belindən elə. Yox, anası. Ha, anası. Mən karışım. Qulluq eləyirsən nəvənə, yoxsa vaxtın olur. Nəvə görürsən də. Baharda yazıq səhərdən axşama kimi işdə, çöldə. Yox, bəs deyirlər ki, nəvə baladan şirindir. Bir gedib bu vaxt keçirmək lazımdır. Mən heç o fikirlə də razı deyiləm. Mən balamın barıdır, Allahdan arzu eləmişəm. Balama bir şey, yanında çox olmur, ona görə elə bir şey olsa balamın canı yanar deyir. Allah balamın balasını. Allah eləməsin, Allah uzaq eləsin. Yəni o mənim balamdan şirin ola bilməz mənə. Mümkün. Evdə bir yeni can var, yeni nəfəs var, o qədər sevilir. Yəni, ay sağ ol, hə. Amma mənim balam mənə əzizdir. O da onun barı deyə. Mənə elə gəlir, bir çox nənələr səndən razılaşmayacaq. Yox, yox, sən elə gəlir. Kimsə məndən razılaşsın, inşallah olaram. İnşallah biz nənə baba olanda, mən nənə baba olanda heç kim özümə yaxın buraxmayacağım. Mən ömrümü həsr eləyim uşağa. Uşaqdan sonra da onun uşağına. Bir də onun uşağı saxlayır. Cıddan da götürsə eləsin. Getsin, yaşasın özləri. Zahar bəy. Sən indi belə deyirsən. Yox, yox, nə belə İnşallah verdiyə sual veriblər. Qəmki inşallah verdiyə ustadaşımız. Allah qəni qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Deyiblər ki, bəs uşaqlarını çox mu istəyirsən? Yox, nəvələrini çox mu istəyirsən? Deyib ki, nəvələrimdən zəhləm gedir. Deyiblər ki, boy, ay usta, niyə? Deyib, vallaha, nəvələrim olandan çünki uşaqlarımı yadımdan çıxardır. Yaxşı mənada deyilmiş. Amma yox, mən düşünmürəm ki, insanın balasını kimsə əvəz eləyə bilsin. Mümkün deyil. Onu da balana görə sevirsən. Hə, balana görə sevirəm. Mən eşit bilənlərdən deyirəm. Məsələn, mən görürəm anamın, qaynanamın nəvələrinə münasibətini. Mən o yoldan çıxış eləyərək deyirəm. İndi mən nənə deyiləm deyə ona görə. İnanın ki, o da balaya. Tam olaraq sevgidən. O da balaya xoşgəlsindir. O da balaya olan sevgidəndir. O balaya olan sevgidəndir ki, analarımız bizim övladlarımızı elə sevirlər. Mən heç vaxt kimisə fikri ilə getməmişəm. Öz nə hiss etmişəm, onu danışmışam. Bəlkə də reytinq olmağımın səbəbi də həmişə olub ki, orijinalam, əyriyəm, düzəm, pisəm, yanlışam, yaxşıyam. Amma orijinalam, nəyəm, buyam da. Mənim nəvəm, mənim balamla mənə qiymətli ola bilməz. Balam xoşbəxtdir, çünki nəvəm var. Mən ona görə xoşbəxtəm, o qədər. Məsələm, hər şey balaya görədir də, hər şey balaya görədir. Mən öz srokumu işləmişəm, uşağı böyütmüşəm, o da anasıdır, böyütsün. Əlbəttə, zəhmət çəksin, böyütsün. Bu nədir, kimsə mənə alqışlayacaq. O cür ev eşik vermirsən. Kimsə mənə alqışlayacaq deyə mən gedib nəvə saxlanmalıyam. İşim, gücüm yoxdur, mən uşağımı saxlamışam. Gəlin xanım, sən niyə alqışlayırlar, sən niyə alqışlayırlar ki, nəvədir, bu sözlər birbaşa, özdə gəlin hal-hazırda canlı-canlı bizi izləyir. Bilmirəm, izləyirəm. Amma bayaq gördü. Bayaq gördü, axı görüntülü yığmışdı. Mənim gəlinimlə olan münasibətim var, ha. Bəlkə insanlar xəyal eləyir elə münasibətim. Necədir? İki yetkin insan kimi. Ya o gəlindir deyə ona ustubqa, nə güzəşdir. Nə deyir, nə deyir müraciət eləyir? Dəmək qaynananı siz deyə. Siz deyə, yox, Nazilə xala, Nazilə. Ana və siz deyə müraciət eləyir. Mən də onunla gəlinimdir, belə yox. İki yetkin insan kimi. Oğlumun xanımı kimi ona çox böyük dəyər verirəm və
bu qarşılıqlıdır. Allah xoşbaxt eləsin. Yoxsa ay o məişətə girməmişik hələ biz. Hələ bizim ailəmizdə bu məişət primitivliyə girməmişik. Ya gəlindir, çay verməlidir, onu gətirməlidir, bunu gətirməlidir. Heç bir şey yoxdur. Özə mən sizə bir şey deyim. Məişət imkanla bağlı deyil ha. Bəzən deyirlər ki, məsələn, sadə yaşayışda, imkansız yaşayışda həmişə qırğınlar elə deyil. Elə milyonçu ailələr də var ki, məişət orada. Məişət cəhalətdən doğur. Məişət cəhalətdən doğur, imkandan yox. İmkansızlıqdan və ya imkandan, imkandan doğur. İndi Allahla. Bax, mən o oğlumu gəlin olmasa paltarını mən ütülürdüm, mən yuyurdum, mən geyindirib eşiyə çıxardırdım, mən yeməyini pişirirdim. Mənim uşağım alıb məndən yeməyini pişirir, paltarını hazırlayır, bir də ona bir uşaq doğubdur. Allah ondan razı olsun. Əlbəttə. Mən ondan nə istəyə bilərəm? Vallahi, nə xoş, Allah, on, nə xoş mənim halıma ki, mən bir yükümü o alıb da, əlbəttə. Mən ona minnətdar olmalıyam əslində, başqa nə ola bilər? Allah xoşbəxt eləsin. İnşallah ikinci toy nə vaxtı, ikinci Allah oğlun toyu. Planda var yoxsa? Əslində elə bir artıq evlənməyə yaşıdır. Neçə yaşı var? Yaşıdır, amma o yaradıcıdır deyə hələ düşünmür evlənməyi. Hələ çəkilişlərə başı qarışıb. Yoldaşın nə tərdi? Yaxşıdır. Yaxşıdır. Çox sağ ol. Hə. O həmişəki kimi ona hava eynidir, payız. Rahat. Yağış yağanda insan necə oturur evdə, rahat. Mənim yoldaşım çox rahat insandır. Yaxşıdır. Bəlkə də mənim bu gün bu qədər gəlməyimin yeganə səbəbkarı odur ki, o mənim əl-ayağıma vurmadı, o məni incitmədi, hər sözümü söz eləmədi. Əlbəttə. Hə, yoxsa məni kim saxlayardı? Allah. Ən böyük dəstəyini bununla etdi. Ən böyük dəstəyini. Mənə yeganə dəstəyi olub ki, mən əl-ayağıma vurmayıb da, yəni hər şey mani söz eləmir. Hə də, mani olmayıbdı. Yəni kömək eləyə bilməsə də mane də olmayıbdı. Ay sağ ol. Hə. Mən sənə bir söz deyim, elə ən önəmlisi də budur. Deyirsən? Məsəl üçün elə adamlar var ki, valla sənətkardırlar, gedirlər, oxuyurlar, geri gələn kimi ərləri əllərindən pullarını alır. Çoxunu tanıyıram. Qapıdan içəri gələn kimi alır, aldığı cəhənnəm. Gən onu bir öyün yeməyinə xəşdir, aparır içkiyə xəşdir, aparır pis vərdişlərə xəşdir. Mənim ərim ki, bunu eləmir, Allah ondan razı olsun. Məni istismar eləmir, məni belə deyim, əsəbləşdirmir, mənə saygı duyur. Ona çox sağ olsun. Ən gözəl nemət nədir insan üçün, odur da. Bəxlam Lətfiyə nə dedin sənə reklamda? Deyirsən oxuyanda elə bildim müşkulat oxuyur. Əslində siz onu çək kimi başaçırsınız. Onun çox gözəl səsi var. Deyirəm sən mən niyə oturdun kişiyə oxşatdın? Bilirsən, müşkulatın özü gözəl oxuyur, özü elə oxuyur. Bilirəm. Yox, onun reaksiyası mənim xoşuma gəldi. Yox, onun reaksiyası mənim xoşuma gəldi. Sən niyə oturdun mən deyir kişiyə bənzədik. Ondakı yamsılayanda müşkülatda var. Məni də al, belə bir şey var axı. Müşkülatda var o şey. Bir dəfə qulaq asanda elə bildim müşkülat, dedim ana qəşəng oxuyur. Belə elə bildim müşkülatdır da, oxuyur. Belə bax bu Lətfədir bu. Məni də al, harada demişəm? Yox, bir yerində deyirəm, səs o qədər oxşayıb ki, məni də... Məni də al, elə demişəm. Yox, yox. Məni də al, demişəm. Yox, məni də al, deyirəm müşkülatdə var elə bir şey. O tərzdə şey eləmək. Sən mahnını tutuyu parçadın. Qaşaydı. İnsan fikrini bildirməsin mi? Bildirsin, heç nə deyir, burox deyirəm ki, niyə kişiyə bənzədir? Qalırlar ki. Deyin ona Lətfə, məni kim oxuyursa? Tərənə kim oxuyursa? Mən səni kim bacarmaram axı oxumağa? Ondan sonra Zeynəb Xanlarova Allah can sağlayır. Sənin səsin ayrı şirinlikdədir. Sən ki, heç o başqa bir dünyasın. Amma Lətfə nəhayət ki, yəni bu boyda əməyinə rəğmən sən çox əmək çəkmişsən. 24 ildir ya adam səhnədə. Bu boyda əmək çəkib, özü də bunu... Bax, Allaha and olsun, səhər-səhər efirdən buradan deyirəm. Özüm canlı gözümün şahidiyəm. Elnarə Abdullayeva aşıq mahnısı hazırlayırdı. Bir həftə dayanmadan Lətfiyə qulaq asdı. Mən bunu şahidiyəm, sənətkarlar Lətfiyə qulaq asır. Yəni, özə belə eləyir, bay evin tikilsin, bu neyini yiyir. Yəni, mən bilmirəm, musiqi savadım yoxdur, amma onlar nə oxuyursa, onlar belə təəccüblənir. Tək qadın aşıqları yox, kişi aşıqları da bacarmaz. O qədər qal, tanlı, gözəl bir səsi. Bir sən üzünə olasan, deyv, deyv. El qızımdır, birinci, ilk kasetim çıxanda mənim Zülfiyyə xanım aparıb mənim. Yəni, kasetimi çıxartdırmağa. Sən Zülfiyyə xanım bir də kirədə də qalmışsan. Bəli, kirədə qalmışsan. Neçənci illər idi? Mikrofon az. 99 kimi? Hə, ay, sağ ol, hə. Niyə kirə qaldın, pul alırdın ondan? Əslində, özü desin ki, onun o kirənin pulunu verməyi haradan çıxırdı?
Ama özü Allah şahididi ki, ben onu həmişə özümle toya aparırdım. Heç o bilmedi ki, bacım orada geldi, kalırdı. Bacıgil de bizde kalırdı. Siz kiraya verirdiniz de evlərdə? Benim cilde kalırdı, adda otaqlarıydı. Kiraya kalırdı, pulla pulunu verir. Mənim xüsusiyyətim yoxdur ki, mən sizə zəhmətinə həqq deyirəm. Mən heç kimin zəhmətinə xərər gətirəmərəm. Heç kimi gedib havayı nəsə, kimdənsə istifadə eləmərəm. Elə xüsusiyyətim yoxdur, təqiq eləyəm Allah. Bilirəm, bilirəm. Heç kimin zəhmətinə xərər gətirəmərəm. Yəni onun evində qalırım, zəhmətdən çıxıb. O nətər verilirdi, nətər gəlirdi ki, heç ondan özün xəbəri olurdu özünün. Amma toylara gedirdi, bərabər gedirdi. Özünüzdən bərabər aparmışsınız. Kasetim çıxıb. Çünki mən onu eləcə eləsəydim, Zahar bəy, çox üzr istəyirəm Lətfə qurban olum. Bax, mən eyni zamanda başqa bir xanım, qız, mən indiyə kimi heç o barədə ümumiyyətlə söhbət eləmirdim. Mən deyirdim ki, əgər mən bu deyək ki, bu 15, o vaxtı Şirvan deyirdi, 15 Şirvan, 20 Şirvan, mən buna beləcə, belə versəydim, bu özünü mənə borçlu hesab eləyəcəkdi, ömrü boyu. Ona görə mən belə düşünürdüm ki, gə bizdə qal, elə bir kirədə qalırsan. Amma iki aşığın da bir damatda qalmağı rəqabətdə öldü bu. Yox. Yox, məncə. Mən həmişə vallahi bacardığım qədər. Deməli, təxminən bir 15 il bundan qabaq. Lətfə, bizim orada qrupda kim var idi? Kimlər var idi? Qrupda rəhmətli Aşıq Dəmir idi. Aha. Aşıqlar yarışırdı da onda. Allah rəhmət. Sən idin, Aşıq Dəmir idi. Telli də oradaydı, telli. Telli oradaydı mı? Orada elə belə qonaq kimi gəlmişdi, o yaddaşımdadır ki, oradaydı. Bilmirəm ki, onu bugün, məncə gəlin ona baxaq, bir 15 il bundan qabaq Stalişnin söhbəti nətər ortaya çıxmışdı? Stalişnin söhbəti nətər ortaya çıxmışdı 15 il bundan qabaq, bir ver onu görək, ver. Ne? Bu niye deserti Stalişnin bilir? Yarışmamızın üçüncü gündü, aşıqların yarışmasını görürsünüz və Lətfə xanım yanındadır. Ay Lətfə xanım, nətər eləyəsək? Görək də, Allah bilər. Başlayaq, vaxtımız gedir. Başlayaq. Vaxtımız artıq gedir və gətirək. Nədən başlayırıq? Des yaxını. Sən bir-birinə qoğlar versinlər. Unumuz var. Unla nəsə hazırlayasın? Un, yox, un lazımdır. Bəs desertə nə hazırlayasın? Desertə mən starşı salat edəcəm. Desertə un bulmuram mən ona. Desert nə edirsiniz? Allah sənə köpək olsun. Ay, yeməyə mi deyirsiniz? Yeməyə mən boş edəcəm. Bir də... Allah sənə köpək eləsin. Ay, mənə çaşdırma daha da. Mən yerə deyim. Adı bak, 40 yaşın var, sən 15 yıl buna. İndi neçə yaşın var? Hal-hazırda 15 yaşım var. Qulaq as. O vaxt 40 yaşın var. 15 yaşı var indi. O vaxt. Qulaq as. 15 yaşı var. Dedi ki, bizdə həmişə evə çörək də yoldaşım alıb da. Bazarlıq həmişə yoldaşım eləyir. İndi deyilədi da. Mən də bazarlıq da eləmək bilmirəm axı. Dedi ki, neçə dəqiqə qan içində almalısan dediniz? Çox az idi vaxt. Bilmirəm, yadımda deyil, amma az idi da. Hə, neçə dəqiqə qan içində? 3 saat yemək bişirməklə bazarlığa birlikdə idi. 3 saat almaq, gəlmək, bişirmək hamısı 3 saat idi. Hə, hazır eləməlisən dedim, hə, yaxşı. Bir də gəldi, öz də kənddə bizdə desert mi var idi o vaxt? Mən də desert nə bilim nə idi? Vallahi bilmirəm, onu yalanla deyim ki, bizdə desert kənddə mən kənd qızıydım. Az elə mən o verilişi aparanda bilmişəm desert nədir, narahat olmaq ki, mən səndən geri qalırdım ki. Sonra verilişi aparanda dedilər ki, verilişi aparanda dedilər ki, desert olmalı, mən heç onda da bilmirdim desert nədir. Qəşəng. Ay Allah, bura sizin öz eviniz idi də. İndi oradasınız yenə, yoxsa köçmüsünüz? İndi Sultəpədə qalırım. Ay maşallah, ay Allah, illər necə gəlib keçib? Bax, mən də bax bu sənətə yoldaşım gətirib məni. Doğrudan. Valla, Lətfə çeşməli yoldaşım eləyib məni, bax. Gəldi, kvartirat qalıyıq Xiyasamalda. Məni yoldaşın sağdır. Bəs niyə gətirmədin gələndə? Demədin, zax yoldaşınla gəl. Buyur. Bizdə ailə verilişdir də, kim istəyirsiniz götürün, gəlin, gəlin. Yox, düz deyək, demək lazım idi. Bizdə toya sarırsan, təhcə gəldin, niyə təhcə gəlsən? Demədən qaq, arvadı bu da gətirir. Qulaq, sənə desək, həyat yoldaşından gəldin. O haqlıdır, düz deyək, biz deməmişik də, biz demədik. Gərək deyərdik. Mən dedim birdən, indi sən də başqaları kimi deyərsən ki, mən danışmamışam bu dəfə qonaqları, ona görə belə olub. Danışanda demək lazım idi, mən ailəvi dəvət edirəm. Allah, mənə Lətfə lazım idi ona görə. Deyirəm ki,
Ləsmə xanım olmasa Ləsmə salatla tanındı. Çox yəni çox tanındı. Mən sizə həmişə qardaş deyirəm da belə. Əlbəttə elə eləmişəm. Sizi qardaşım kimi qədər çox istəyirəm. Çox gözəl insansınız. Daxiliniz gözəldir. Sağ olun. Səmimi insansınız. Paxıl insan deyilsiniz. Əsla. Həmişə bilirsiniz bu insanlara, kasıb insanlara, ondan sonra biraz fağır insanlara, ehtiyac duyan insanlara arxa durursan, kömək edirsən, çalışırsan ki o insan öndə olsun. Ona görə sizin xətrinizi mən çox istəyirəm. Sağ ol, əzizim. Allah sizi qorusun. Var mən yenə deyim, mən o vaxt proqramları hazırlayanda heç onda çox adamlar tanınmırdılar da. Yəni mən həmişə deyirdilər ki, niyə məşhur? Deyirəm ki, bir gün gələcək, həmişə deyirdim. Deyirdim, bir gün gələcək bu adamlar o qədər məşhur olacaqlar ki, mən onu tarix kimi göstərəcəm ki, Ceyran xan, sənin addımında, sənin hansısa bir yeni başlanğıcında mənim rolum olubdu deyəcəm. Yəni bu mənim üçün qürurdur. Mən gələcək üçün baxıram. Gözünüzün qabağında, bilirəm mən. Mən buna gələcək üçün baxıram. Mən indi üçün baxmıram. Mən onların yarışmasını eləyəndə mənə dedilər, ay Allah, heç tanımayan uşaqlar Roman tanınırdı da, azdan çoxdan kifayət qədər biraz tanınmışdılar. Baxılmayacaq, olmayacaq. Dedim, vallah mənə reytinq çox, mənə gələcək maraqlıdır ki, bir 15-20 ildən sonra o adam xalq artisti olanda, əməkdar olanda desin ki, mən ilk dəfə Zaurun verilişində çıxmışam. Mən ilk dəfə bu səhnəyə çıxardan adam o adam olubdu. Mən onun üçün çalışıram. Mən az oldu o verilişdən çıxanlar, az oldu o veriliş vasitəsilə tanınanlar. Çox maşallah, hər dəfə də proqramımızın qonağı olurlar, etiraf edirlər. Stalinli salat da dillərə düşmüşdü də. Sən Allah onu bir də ver qurban olum. Hələ sən soruş bu yoldaşından harda tanış olun. Harda? Soruşdu. Nətər eləyəsən? Görək də, Allah bilər. Başlayaq, vaxtımız gedir. Başlayaq. Vaxtımız artıq gedir və gətirək. Nədən başlayırıq? De siyahını. Sən bir-birinə qoğlar versinlər. Unumuz var. Undan nəsə hazırlayasın? Yox, un lazımdır. Desertə nə hazırlayasın? Desertə mən starşı salat eləcəm. Desertə starşı? Desertə un bulmuram mən. Desert nə edirsiniz? Allah sənə köpək olsun. Ay, yeməyi mi deyirsiniz? Yeməyi mən borç eləyəcəm. Bir də... Allah səni kəbul eləsin. Mən çaşdırma, daha. O vaxt TikTok, YouTube, Instagram bu qədər aktiv olsaydın da o vaxt trendləri partladırdın. 100%. Amma sən təsəvvür elə ki, trendin olmayan vaxtında dillərə düşmüşdü o söz. Trendin olmayan vaxtında. Mən bir gecədə yuxudan durdum, hamı gəldi, Rəngiz xan bağlatmışam. Öz-özümü elə bildim, vay, mən neynəmişəm, millət düşmüşdü üstümə. Bir gecədə tanınmışam, qatdamayla, zadla, əlimə gəlir. Bir gecə sabah yatmadıq, hasarlar əhlədik ki, bizə zavr gəlir. Ay Allah! Deməli, evləri hələ təzə təmir olmuşdu, tam bitməmişdi də suvaqlı. Deməli, gecə səhərə qədər çirməniblər, zaur, mən buranı netərim, dedim, yox, neynirsən elə? Ortalığa çıxıb. Sabah sizəyəm, ortalığa çıxmalısan, gəlirəm sizə. Özdə o çəkilişlər çox ağır olurdu, mən xatırlayıram, mən verilişim redaktor idim. Var olar hamısı məndə. Hər gün çəkilişdə olurdu. Xoşalığa arxivim də var. Hər gün, yəni günü dəyişdirmək mümkün deyildi deyə zaur dedi, sabah gəlirik sizə. Adam var ki, arxivi var, amma Allah göstərməsin o arxivin açılmağını. Adam da var ki, baxırsan deyirsən, nə gözəl arxivim var. Bəli, bəli. Belə şeylər də var. Mən istəyirəm sizin bir duetinizi eşidək. Az Arzu, Zəhvür gör, harada qaldı bu? Ay zor, soru uşaqlar əlaqə saxlayıblar. Danışacaq, danışacaq. O istəmir gəlsin, amma gəlir. Hə, sən öz başınasan, nə tərs istəmirsən gəlsin. Belə şey yoxdur.
Allah'ın. Yaşayın, var olun, var olun. Sponsorlarımıza da teşekkürümüzü bildirək. Verilişimizin sponsorlarına, verilişin. Verilişin sponsorlarıdır. Verilişin sponsorlarıdır, biz deyidik. Final yağları. Final yağları. Sağ olsunlar, bizdən hər zaman bərabərdilər. Dadlı, ləzzətli, şirniyyatlar, yeməklər, təamlar, nə istəyirsiniz bişirmək mümkündür. Finalı biz sevirik. Və final yağları ilə hazırladığınız yeməklərdən sonra köməyinizə Kristallex qabiyyan mayələri çatacaq. Çünki Kristallex xanımların sadiq köməkçisidir. Çünki Kristallex parlaq performans yaradır. Çünki Kristallex qablarınıza ekstra parlaqlıq bəxş edir. Çətin çıxan çay və yağ ləkələrinə asanlıqla aparır. Yox, elə eləmə verir. Deməli, Kristal, bizim süfrəmiz var. Bizim süfrəmizdə nə var? Mayonezləri var. Mayonez, daha sonra ketçupları var, daha sonra soslar var, daha sonra dadlı, ləzzətli, yeməklərinizə dad ləzzət qatan bir məhsuldur da, qardaş. Alın bundan, tökün salatlarınızın üstünə, yeməklərinizin üstünə, yeyin vurun bədənə, qəşəng, ləzzətli. Və Savuşkin süd və süd məhsulları 45 ildən çoxdur ki, fəaliyyət göstərir və eyni zamanda da müasir texnologiyalara uyğun fəaliyyət göstərir. Məqsədi hər gün süfrəmizdə təbii və sağlam məhsullar olmasını təmin etməkdir. Savuşkin məhsulları yüksək keyfiyyətə malikdir. Ən əsası istehsal prosesində təbii və qatqısız süddən istifadə olunur. Və Nərgiz klinikasına biz təşəkkürümüzü bildiririk. Məlahat xanım ayın 10-unda Allah qoysa Qubada olacaq. İnşallah. Bax, siz xəstəliklərinizlə bağlı, qurd xəstəliyi ilə bağlı, mədə bağırsaq problemi ilə bağlı, öd-qaraciyər yollarının təmizlənməsi ilə bağlı, saç tökülməsi ilə bağlı, sebariyalarla bağlı, səpkilərlə bağlı, allergiya ilə bağlı, nə ilə bağlı istəsəniz müraciət edə bilərsiniz. Əziz Qubalılar, fevral ayının 10-unda Məlahət xanım bir gün Qubada olacaq və siz əlaqə saxlayın 051-388-7070 Bakıya gələ bilməyənlər üçün Qubaya gəlir Məlahət xanım. Yəni düz bir həftədən sonra, hə, ayın 10-unda. Və digər xüsusi sponsorumuz Presto Gel məhsullarıdır. Bilirsiniz ki, hemoroy insanlar arasında çox yayılmış bir xəstəlik və bu xəstəlikdən əziyyət çəkənlərin seçimi İsrail alimlərinin kəşfi olan Presto Gel olmalıdır. Bir şey də qeyd edeyim ki, Presto Geli hamilə qadınlar və süd verən analar da istifadə edə bilərlər. Presto Gel ilə hemoroysuz həyat yaşayın, içliyin oxunması tövsiyə olunur. Minnətdarıq bütün sponsorlarınıza. Təşəkkür edirik. Və sizə də minnətdarıq, çox xoş sözlər yazırsınız. Hal-hazırda mən Zaur Günay Instagram səhifəsində yazılanları oxuyuram. Təbii ki, hər birini səsləndirə bilməsəydə ayrı-ayrılıq da alayım, hər birimizə təşəkkür edirik. Nə yaxşı ki, varmışsınız. O mahnını bir oxuyasan hələ. Qarlı dağlar var, onu oxuyum. Haydi söylə, nə idi? Yox, yox, biz bugün trend, yalnız trend. Trending oxuyasın. İndi canlı oxuyasan, qarlı dağlarda gələn dəfə çağıracağım. Sən bu evin artıq sakinisən, qonağı döyürsən. Bax, nə tər ki, bizim Zülfiyyə xanım bizim evimizin doğmasıdır, Nazilə bizim evimizin kraliçasıdır, dostumuzdur, canımızdır, ürəyimizdir. Həqiqətən də mən çox sevirəm, doğrudan da Nazilənin həm özünə hörmətim var, ailəsinə, balalarına, nəvələrini Allah qorusun, qoy ardı gəlsin, nəslin qəşəng davam eləsin, sağlam nəsil, sağlam da davam eləsin. Bilirəm ki, Taranə xanım da bugün nələl oldu, hə, Zahar bəy, çünki oxuyanda çox hoşunuza gəlirdi. Əlbəttə, Taranənin səsi doğrudan da çox məlahətlidir, çox qəşəngdir. Yəni, Taranə, bilirsən, belə səslər gələk ortalığa çıxsın. Mən əslində, belə səslər özünü canlı daha qəşəng göstərir. Sağ olun ki, bax. Canlı-canlı daha qəşəng göstərir. Niyə də yox? Çünki canlı olanda bədahətən gəlir. Bilirsən ki, səsin çaları nədir? Amma bəzən olur ki, bu videoyu yazı olanda, yəni o səs yazısı olanda, biraz şübhələnirsən ki, ola bilər səsə nəsə müdaxilə olunur. Amma canlı-canlı eşitmək bir başqadır. Bütün qallarda insanlar hünərli oxuyanı. O gəlsin. Sən də qoşularsan canlı. Deyin, oxuyacaq, gör nə oxusalar, qoşul, getdir. Eşit, sən nə deyirəm? Allah səni xoşbəxt eləsin. Mən həmişə demişəm ki, kimsə xoşbəxt olmaq öz xoşbəxtliyinə nə də görürsə, Allah Taala onu ona nəsib eləsin. Amin. Sadəcə olaraq insanlar var ki, məsələn, pisliklə xoşbəxt olur. Onlara nəsib eləməsin. Onlara nəsib eləməsin. Onlar da öz tayını tapsın da. Hə, onlar da öz tayını tapsın. Elə hamımızdan uzaq olsun. Nanəcibi, pisi, nifrinli insanları Allah Taala bizdən min ağac uzaq eləsin. Min ağac uzaq eləsin. Və hər kimin qəlbində nə varsa, mən həmişə bunu deyirəm. Deyirəm, bax, bizə, balalarımıza, sevdiklərimizə, doğmalarımıza kim nə arzu eləyirsə, Allah on qatını onun özünə, sevdiklərinə, ailəsinə, balalarına nəsib eləsin. Amin. Min qatını. Kim bizə nəyi arzuluyursa.
Bəli. Yəni çünki bu dualar belədir ki, insan nəyə istəyirsənsə, mən heç vaxt başqa cürə demirəm. Ancaq bunu deyirəm. Mənim fikrim budur. Kim mənə, doğmalarıma, yaxınlarıma, əzizlərimə nə arzuluyorsa, Allah min qatını ona, doğmasına, yaxınına, əzizinə, balasına nəsib eləsin. Amin inşallah. Yəni çünki bu duanı həmişə dilinizdə eləyin. Bundan gözəl dua yoxdur. Allah səni də xoşbəxt eləsin. İndi adam gələcək. Biz onunla oturaq bir qardaş yana bir söhbət eləmək istəyirəm mən ondan da. İmkan ver gəlsin, oturaq bir üzbəyüz, bir çayımızı içsin evimizdə. Bir görək bu nədir, nə deyil, nə tər olacaq, bu işlərin axırı hara gedir, ay Arzu. Bu işlərin axırı çox gözəl yerə gedir, xeyriyə doğru gedir. İnşallah ayın 8-də ki gedirim kimi zaksımı götürürəm. Amma gəlməsin də zəhmət, istəmirəm gələ. Səni? Nə olub, qardaş Ceyranın gününə saldırarım. Qardaş pay vermək istəyirsən. Getsin! Sən paydan narahat olma, biz paydan qorxan deyilik. Qardaş pay vermək istəyirsən, tək oturmuşam, orada ver, nə olub, onu da payına qoyamam. Yo, qardaş pay elə olmur. Ərin gəlsin, qardaş, anam. Ərin gəlsin, bərabər burada da payımı verəcəm, özün bilgilə. Qardaş pay elə olur. Niyə narahatsan ki? Görünməyə narahat. Niyə narahatdır? Dünyada ən rahat adam odur. Sən nədən narahatdır? Yox, onu hiss eləmişəm. Onu hiss eləmişəm. Dünyada ən rahat adam odur. Dünyanın ən rahat insanıdır. İstəmirəm çıxmağını ona görə. Ver gəlsin görək ana. Əlimdən aparalım. Dedə əvəz. Ver bəllim. Aşı o versin də, nəsə birdən versin. Eşitdin nə dedi? Deyir, bu oxan əlimdən aparalım. Əlimdən alarlar. Yox, zəngdə. Əlindən gedən desə, qoy elə getsin. Əgər biri otur. Getmək istəyirsən. Gedənə ümumiyyətlə saxlamaq mümkün deyil. Sağ salamat. Gedən gedirsə gedəcək. Sağ salamat. Bəli. Aygün yaxşı deyib. Sağ salamat. Bana ceyranla gəzirsən, dağı dolana dolana, nə çəkirsən orayı bə, dağı dolana dolana. Bana ceyranla gəzirsən, dağı dolana dolana, nə çəkirsən orayı bə, dağı dolana dolana, dağı dolana dolana. Canımızdır, hər zaman yanımızda. Neçə ildir bizlə bərabərdir? 20... 18. 18 ildir Rəna xala bizlə bərabərdir. Mən Atıbəyə gələndən Rəna xala bizlə. Rəna xala üzü çevir, bir səni də görsünlər. Çevir səni də görsünlər, Rəna xala bizlə bərabərdir. Ürəyimizdir, canımızdır. Allah sənə dəyməsin. Gəl sən də öz təşəkkürlərini bildir. Allah balalarını xoşbəxt eləsin. Qızını, oğlunu inşallah. Allah hər kəsi xoşbəxt eləsin.
Mən Zahar bayaq bir dua dedi, amma mən bir duanı səsləndirmək istəyirəm. Mən hər zaman bunu söyləyirəm. Mənə deyirdilər ki, o yaxşı dua deyil, amma mən o duanı çox gözəl qarşılayıram. Əgər sən öz ürəyinin təmizliyinə əminsənsə, mən hər zaman deyirəm ki, Allah hər kəsin ürəyinə görə versin. Yəni Allah ürəyində nə tutursansa, kimə qarşı nə inirsənsə, narahat olma da. Elə Allah onu da qismət eləsin hər birimizə və mən təşəkkür eləmək istəyirəm Lady Charm mağazalar şəbəkəsinə və sizə diqqətinizə bir şeyi çatdırmaq. Rövşən bir paltarımı başdan ayağa ver zəhmət olmasa. Lady Charm mağazalar şəbəkəsində Sevgililər gününə özəl olaraq 2-18 fevral tarixlərində yeni kolleksiya, ziyafət, nişan, klassik, gündəlik geyimlərə 50%-ə qədər endirim və eyni zamanda da bilirsiniz, orada natural xəzləri də var, onlara isə 70% endirim var və eyni zamanda da 18 aya dək faizsiz kreditlə geyimlər əldə edə bilərsiniz, tək şəxsiyyət vəsiqəsi köməkli ilə. Bugünkü donum çox bəyənilib, inanın Instagram, Direct, TikTok, hər yerdə soruşurlar, mən də çox bəyəndim, xüsusən bax, bu qol hissəsinin quruluşunu, yəni belə kokteyl bir geyimidir, çox gözəldir, fərqlidir, bir də bu yaxa hissəsi görürsünüz, çox qəşəngdir, bəyəndim. Lady Charm, minnətdarım, siz də təşəkkür edin ki, bütün bunları dinlədiniz. Çox sağ olun. Zülfiyyənin baxdıq. Niyə? Evin kvadratı 105 kvadrat. Nədir? Təzə kvadratdır. Nədir o? Təzə ev almaq istəyirsən deyəsən. Niyə durun? Qoy gəlsin. Yox, yox, yox. Sizin göndərim, bəlkə bir ev satılır. Niyə? Nə yaxşı baxırsan ki, mikrofonla, mikrofonu eşitmir yaxın nə danışırsan? Elə bilə atıblar ki, gündə qəşə ev satılır, bax deyə. Mən də deyirəm, nə inirəm. Yəni onu atan demək istəyir ki, səndə o qədər pul var. Yox, yox, bəlkə deyir ki, tanışda bir işdə kimsə olar, alar da. Hə, bəlkə öz evidir. Hə, xırdalandadır. Yaxşı, hava reklamı ilə. Qəşəng evdir. Hə, qəşəng evdir. Öz əşyasıyla satılır, deyir. Qaracukcuk nə qara? Babək, siz bir yerdə yaşayırsınız, bir evdəsiniz. Yoxsa? Bu mamak telefona bu adamların adı ne belə yazıb? Qaracukcuk. Mən də Babəkdən soruşuram ki... Qaracukcuk onu. Yox, yazıb Qaracukcuk. Yox, bir izən niyə? Mikrofonunu... Ayla bilə bir reklam gedir, Allah. Sən canı cukcuk nədir? Yox, hamıya deyir, məsəlçün, Babək cukcuk, Renat cukcuk, hamıya... Elə bir söz şey artırıb da özündən. Mən də onun adını Qaracukcuk yazdım. Əssalam, işimizə gedin. Gördü, Allah mən dediyimə gəldidir. Arzu. Yaxşı elifsən, buna Instagram qomifsən açılsın. Çox sağ ol. İndi düz eləmsən, qardaş. Bax, indi sənə haqq qazandırıram, yaxşı qoymam. Düz elifsən. Cukcuklar lazım döyübsən. Yaxşı elə bağlatdırmısan sən o Instagramı. Roman, sən necəsən, necədir işlərin? Necə gedir? Çəkilişlər, işlər, proyektlərin, layihələrin, nələrin var, nə yeniliklərin var? Mənim əslində dəvət elədiyi üçün bir daha sizə təşəkkür edirəm. Yəni, siz 6 ay bundan qabaq da efirdə mənə demişsiniz, mən sənə unutmayacağım, həqiqətən də gördüm ki, Allah canımı sayləsin elə. İzləyirəm, baxıram, yəni yeganə iştirakçılardan sanki orada sən zəhmət çəkirsən, mən görürəm, restoranda çalışırsan, oxuyursan, gedirsən, hətta o gün səni bir toyda gördüm, o qədər gülmüşəm, o toyda sənin oxumaqları qədər, romanı toyda təsəvvür eləmirdim də, yəni ki, bilsən, öz mahnıları ilə gedə bilər, niyə də yox, o başqa, öz repertuarı ilə yox, Leylicanla zadla çıxıb, bu ortaya oxuyur, belə qaldım, dedim, bu romandır, amma qəşəng almışdın, bu havanı hələ, doğrudan da, çox qəşəng idi. Əsas odur, bacarırsan bunu. Mən restoranda işləyirəm, ailəvi restoranda, pubda. Aha. Sonra məclislərim olur. Arada canlı yayımlarını görürük, bir dəfə baxırdım, belə canlı yayımları ötürəndə, səni izləyirəm özdə mən də TikTok səhifəsində və Zaura göstərdim ki, Zaur, bax, bizim Roman oxuyur, deyir, halal olsun ona, gör necə zəhmətkeş uşaqdır, gecənin bu saatında əyləşib, canlı yayımı açıb, ifa eləyə-eləyə oxuyur, bir tikə çörəyini qazanır. Ən azı, başqa bir yolda deyil, pis işlə məşğul deyil, oturub öz halal, hümmət çörəyini qazanır. Və yaxud da tənbəl deyil, adamlar var, məsələn, otururlar, deyir, ver yeyim, ört yatım, gözdə canım çıxmasın. O gün ərim İlhamın bir dənə səsi var deyə, deyir ki, mən də istəyirəm ki, əyaqlarımı rahat uzadım, deyib, buna. Belə döyül, dənəsən. İşləməyim, mən də rahat oturum, oxay deyim, əyaqlarımı uzadım və rahat oturum. Mən deyirəm ki, kəş məndə işləməyim, mən də rahat oturum,
Oxay deyim, ayaqlarımı uzadım. Yəni bəzən yox, bəzən bax belə işləmək istəməyən, rahat olan insanlar, işləyən, zəhmət çəkən və zəhmətinin müqabilində özünə bir güzaran yaradan insanların başlayırlar dedikodusunu eləməyə də. Çünki bu adam dayanmır, işləyir, əziyyət çəkir. Bax, biz yaşıdıq da demək olar ki, neçənci ilsən sən? 79. Oy, sən məndən çox böyüksən. Böyüksən onda biraz. Sən qocalmışsan ki, mən elə bilirdim sən məndən yaşıdsın. Nə yaşı var? 79 neçənci ilin? Nə 80-dən bayna? 45 bu il olacaq. Valla onu bunu bilmirəm. Yaşıma görə yaxşı gəlmişəm. Elə mən də yaşıma görə yaxşı. Rejimlə gəlmişəm. Yox, pis deyilsən. Yaş məni tarazlamır, mən yaş tarazlayıram. Sözdən çəkildiniz ki, mənim insan var ki, 20 yaşı var, amma görürsən ki, 50 yaşında. Ruhu qocadır. Ruhu qocalıbdır onun. Mənə mahaçan gəlirəm zülkən. Elə də adam var ki, görürsən, çox yaşı var, amma başı o deyil. Aynen öyle. Yəni, hələ. Onu deyirəm, da elə 70 yaşında aqsaqqal var ki, ağlı uşaq ağlında. Ona aid sən bir şeirin var idi da, deyə bilirsən də şeir ona aid. Söhbət bolluğudur, söz bolluğudur. De gəlsin də. Çörək əvəzinə söz yiyir insan. Bir an düşündükcə ömrün sonunu, çörəyə pükülmüş köz yiyir insan. Allahın qəzəbi qəsti bir gilə, dağıdar dünyanı təsdiqi ilə. Neçə ilduz çörək kəsdiyi ilə, bir gün üzgöz olur, üz yiyir insan. Bəli. Bəzən kədər bişir bayram aşında, bəzən əngəli var doğru işində. Dilinin ucundan süfrə başında, dümsü yiyir insan, biz yiyir insan. Nazilə aldanıb düşənlər küyə, özü də bilmir nə üçün, niyə. Əməli təməli düz gəlsin deyə, daim çox qazanır, az yiyir insan. Dünya səndə nələr gördü? Ümman gəldi, ümman getdi. Min-min qəmim, min-min qəmim pünhan gəldi, pünhan getdi. Oxudum çox nağılları, əzab çəkib oğulları, çox başların ağılları saman gəldi, saman getdi. Ay əzablı, açma sirri, gedən getdi, baxma geri, yaranmışım mindən biri, insan gəldi, insan getdi. Bu dünyada nə yaşadın, nə gördün? Sızladıqsan ömrü boyu, a dünya. Toplayaraq dərdlərimi tən hördüm. Nə veribsən, alamırsan, a dünya. Dərdlərimi birər-birər saymışam. Bu dünyaya gəlməyimlə doymuşam. Yar yolunda bu canımı qoymuşam. Dərddən başqa nə görmüşam, a dünya. Yağış olub buludlardan töküldüm. Kələf kimi ilmə-ilmə söküldüm. Dərd əlində sarsılıb mən büküldüm. Məni məndən qoparırsan, a dünya. Vax vədəsiz dərd də alıb üstümü. Hey yanıram, görəmirəm üstümü. Çeşməliyəm, torpaq örtsün üstümü. Bəlkə sən də dincələsən, a dünya. Bəlkə sən də dincələsən, a dünya. Zirvelerde duran kartal.
işimiz var. Gelenimiz var. Arzu. Geber görmez. Arzu. Geber görüm. Arzu sen nazara düş Arzu. Sen ekrana çıkandan her günümüz baygandı. Gözde burada koy. Ya buradan Tölik'i de salamlıyorum. Tölik seni öpürüm. Bilirim ki bakırsan. Var olasan. Allah can. Gel mene yazıp Nazile hala Instagram'a gir. Hala yok. Birinci hala yok nene. Tolik balacı uşaqdır. Tolik balacı uşaqdır. Birinci hala yok nene. İkinci de qarmış oğlan. Get öz dərdin oğlan. Aa, qarmış şey olur. Onu bu yıl evlendirəcəyi inşallah. Bir dənə kimlə işin olursun Tolik'nə? Deyir sən ölsən mən kimlə dalaşaram. Allah eləməsin. Nə sənə bir şey olsun, nə ona bir şey olsun. Nə də bizi sevənlərə, istəyənlərə bir şey olsun. Amin. Allah yaxşı insanları qorusun. Bəli, Allah yaxşıları qorusun. Yaxşı insanları qorusun. O da çox yaxşı insandır. Dım barabam. Bahat görək nə alıb sənə? Deyirsən yaman hədiyyələr alıb. Sənə bir dost payı mən verəcəm. Onu biləsən. Qəşəng bir payım olacaqdır. Vəsiqəni əlində götürüb gələndə Allah deyən olsun inşallah. İnşallah. Əgər gətirsən də onu. Gətirəcəm. Gətirəndə 8-i neçənci gündür günə? 4-cü gündür. 8-i, 9-u, 10-u, 11-i 6-cı günə düşür də hə? Hə. 11 fevralda sevgililər gününə özəl olaraq. Yox, amma yoldaş. Onu düşür. Onu? Onu 6-cı günə düşür. Hə? 8, 9, 10 da, hə, onu. Mən gündəliklə yadıma düşürəm. Hamı da elədi görəsən. Yadına sal, yadına sal. Keç, keç qabağına. Qanadına, yadına sal.